Salam sabahınız hayır olsun, aziz ve değerli hayatımızda özel yeri olan güzel izleyicilerimiz. Her birinizi hoş gördük bu güzel günde, bu açılan sabahda. Bəli, sabah sabah inanırım ki bizi 9 tamamlayan, izleyen değerli izleyicilerimiz sevə-sevə bizi izleyirler. Çünkü her zaman, her sabah biz sizin evinizin qonağıyıq, çağrılmamış qonağıyıq. Ona göre de əzlərimiz arz edirəm ki, həyat eşkiniz, amalınız, əqidəniz heç bir vədə sönməsin. Arz edirəm ki, her gününüzdə, her açılan sabahınızda əzizlərinizin, doğmalarınızın üzünü görəsiniz, onların səsini eşidəsiniz, sağlığını görəsiniz. Bəli, inşallah ruzi bərəkət arzu edirəm evinizdə hər zaman olsun, əhvalınız yüksək olsun. Dünənin hadisələri dünəndə olaraq sabaha xoş əhval ruhiyə ilə başlayaq. Necə ki biz başladıq. Elə bilməyin ki bizim də dərdimiz yoxdur. Hər bir insanın dərdi də var, üzüntüsü də var, problemi də var, giley güzarı da var, amma onların hamısı dünəndə qoyuruq və bugün sabahımızda doğan günəşimizi görərək bir Allahın üzünə, yəni o gözəl dualarımızı deyərək sabahımıza başlayaq. İnşallah deyirəm, Allah hər birinizi qorusun, bizim igidlərimizi qorusun və inanıram ki bugünkü günümüzdə də sizin də bizim, yəni xoş anlarımız olacaq. Siz bizi izləyəcəksiniz, biz də verişimizə dəvət etdiyimiz qonaqlarımızla həm söhbət olaraq bizə ayrılan bu iki saat ərzində çox maraqlı anlar yaşayacaq. Diqqətiniz bizdə olsun. Əzizlərimiz, əziz izləyicilərimiz, bugün də nəzərinizə çatdırım ki, çox maraqlı bir mövzu ətrafında söhbət edəcəyik. Çünki hər birimiz bilirik ki, ömür qısadır. Yəni, ölümün saatı yoxdur. Hər açılan sabahda da bir-birimizə xoş sözlər deyirik ki, ola bilər ki, bir saatdan sonra görməyə bilərik. Mən bugün buradayam, yarım saatdan sonra bilmək olmur ki, başımıza nə iş gələr. Ona görə də həmişə çalışaq ki, bir-birimizə xoş sözlər deyək, qəlb qırmayaq, insanları sevindirək. Və bugün də çox maraqlı bir mövzu ətrafında söhbət edəcəm. Çünki bugünkü gündə də biz hər birimiz o qədər mərhəmətli insanlarıq ki, elə söhbətimiz də mərhəmətdən olacaq, deyir. Yaxşılıq o qədər gözəl hissdir ki, deyir, onu karlar da eşidir, körlar da görür. Əgər belə olmasaydı, cənnətə gedən ən qısa yol məhz yaxşılıq yol olmaz. Elə bugün də biz yaxşılıqlardan danışacağıq, yəni xeyirxah əməllərdən danışacağıq və etdiyimiz əməlləri bəzən olur ki, biri-birinə yaxşılıq edəndə ona qaxınç kimi edir və bu yaxşılıqdırmı? Xeyr. Əslində, biz onu deməsək, o savab əmələ düşür. Ona görə də əməli salih, imanı kamil olaq və mövzumuzla bağlı fikirlərinizi alacağıq. Odur ki, ekranda gördüyünüz nömrəmiz də var, WhatsApp nömrəmiz. Hər hansı bir sözünüz olsa çox xahiş edirəm. Qısaca fikirlərinizi yazın bizimlə bərabər və mən deyilə, bax, bu andan etibarən vaxt itirmədən dəyərli qonağımızlarımızı təqdim edim. Sonra söhbətimiz üzrə müzakirələrimiz olacaq. Diqqətiniz bizdə olsun. Və nəzərinizə çatdırım ki, studiyamızın qonağı Detox dezinfeksiya məhsullarının Azərbaycanda rəsmi nümayəndəsi Sinamedika MMC-nin direktoru, politoloq Niyamətdin Baxırov studiyamızdadır. Sabahınız xeyir olsun, Niyamətdin mənim, xoş gəlmişsiniz. Xeyir olsun, Xuraman xanım. Bütün insanları, televiziya qarşında oturan insanları salamlayıram, Allahın salamı olsun deyirəm. Allah onları ən əsası can sağlığı versin. Əlbəttə, birinci bugün, odur. Həqiqətən, bazar təhsil olduğu üçün, birinci gün, yəni iç-iş günü olduğu üçün bütün hamını salamlayıram və ruzi bərəkət arzulayıram. Amin, amin. Və növbəti qonağımız, musiqili qonağımız, meyxanaçı Kamal Neftçala. Sabahınız xeyir olsun. Xoş gəlmişsiniz. Mikrofona zəhmət olmasa, Kamal bəy. Aha. Sabahınız xeyir olsun, Xuraman xanım. Bütün Azərbaycan xalqını salamlayıram. Və bir tamaşaçımızın SMS-ini istərdim, səsləndirim. Mütləq də səsləndirməliyəm. Təbrikim var və bu təbrik bizi Yasəmən xanımın istəyi ilə səsləndiririk. Mehdiyev Əli Sənanoğlu Neftçala rayonunun Yuxarı Qaramənli kəndində 1994-cü ildə anadan olub və 2011-ci ildə Bakı Dövlət Universitetinin informasiya
İnformatika Riyaziyyat Fakültəsinə daxil olmuş, elə həmin universitetdə də məzun olmuşdur. 2020-ci il sentyabrdan başlayaraq Vətən müharibəsində könüllü qatılmış və oktyabrda deməli, oktyabrın 8-i Cəbrayıl Xocavənd istiqamətində gedən döyüşlərdə sağ qolunu itirmişdi və bugün qazimizin ad günüdür. Ona bu şərəfli həyat yolunda can sağlığı, gözəl günlər arzulayırıq. Dünya TV əməkdaşı telaparcımız Narınc xanımın bibisi qızı Yasəmən və bütün doğmaları adından təbrik edirik. Yaxşı ki, varsınız. Allah sizi qorusun. Allah bütün qazilərimizi saxlasın, Allah şəfa versin və yaralı əsgərlərimizi Allah şəfa versin, inşallah deyirəm və bütün şəhidlərimizi Allah onların ruhları qarşısında baş əyirəm, yaxınlarına isə səbir diləyirəm. Və gözəl ifaya görə də sizə təşəkkürümü bildirirəm. İnanın, çox sayılı SMS-lərimiz var və bizim əməkdaşımız Valeh Salihoğlu dedi, mən əməliyyata gedirəm, bütün dünya televiziya kollektivinə, hər birinə can sağlığı arz edirəm. Salih, sənə də Allahdan şəfa diləyirəm. Səhər-səhər hər kəs yəni bu gözəl yəni duaya amin deyə bütün xəstələrimizə Allah şəfa versin, tez bir zamanda sağalsınlar və bugün biz xeyirxahlıqdan danışırıq. Elə xəstəxanalarda yatanları ziyarət etmək inanın nə qədər savabdır. Yəni evdən çıxıb xəstəxana gedənə qədər deyir Allah Taala deyir mələk göndərir və o bütün mələk onların günahlarını silir və savaba yazır. Ona görə də xəstəxanada yatan doğmalarınızı, əzizlərinizi hər zaman ziyarət edin. Bunun savab əməl olduğunu mütləq biləcəksiniz və mükafatını isə Allahdan gözləyir. Çünki Allah hər birimizin etdiyimiz yaxşı əməllərə görə mükafatımızı verəcək. Və bugün mərhəmətdən danışırıq. Və mən istərdim ki, bax Niyamətdin müəllim, siz də bax bugünkü mövzumuza qoşulasınız. Bəzən olur ki, yəni xeyirxahlıq elə bir hissdir ki, gözəl bir hissdir. Onu yəni bilsin, indi son zamanlar mən fikir verirəm, hər kəs o əmələ can atır. Məsəl üçün, dayanacaqda baxırsan ki, bir ixtiyar yaşında olan ananı görən kimi tez onu əlindən tuturlar. Yəni, həmişə görürdüm, amma bu son zamanlar daha çox bu mərhəmət hissi yaxşı. Çünki hər birimiz bilirik ki, bu dünyadan yalnız və yalnız əməllərimizlə gedəcək, elə deyilmi? Buyurun. Çox gözəl mövzudur, təşəkkür edirəm mövzu üçün. Həqiqətən, xeyirxahlıq gözəl əməl, Allahın sevdiyi əməldir. Bəli. Allahın zaten Quran kitabında da göstərir, xeyirxah olan insanlar daim öz mükafatını alır. Bəli. Çünki biz bu dünyaya gəlmişik, imtihan dünyasıdır. Bunu yaddan çıxarmayaq, çünki sonunda biz ahirət şeyində görəcəyik. Ancaq bu dünyada nə etsək, nə əməl eləsək, onların hesabını verəcəyik. Əlbəttə ki. Bunun üçün də çalışmaq lazımdır ki, biz xeyirxah işləri görək, bir-birimizə, belə deyək də, bir məsələ də var, quyu qazmayaq heç vaxtı. Yəni, pisliyi arzulamayaq, bəddualar etməyək. Yəni, Azərbaycan xalqı həqiqətən xeyirxah bir xalqdır. Bu tarixən sübut olunmuş, Hacı Zeynəladdin Tağıyev kimi böyük şəxsiyyətlər daim xeyirxahlıq işlərlə məşğul olması dünyada belə bu tanınan bir, belə deyək də, xeyirxah əməllər olubdur. Biz onların bu günləri, belə deyək də, yeni yetməsiyik. Biz də çalışmalıyıq ki, xeyirxah işlərlə məşğul olaq, gözəl qeyd elədiniz. Xeyirxah iş həmi mənəvi cəhətdən olmalıdır, həmi, belə deyək də, sosial sahədə də özünü göstərməlidir. Mənəvi odur ki, biz birincisi, insan birinci öz-özünə dəyər verməlidir, həqiqətən. Bir dəyər verirsə, digər insana da dəyər verər. Yəni, adicə bizim bir müharibə dövründəki xeyirxah insanlarımızı gördünüz. Həqiqətən ki, əskərlərə qarşı necə bir xeyirxah əməllər elədilər. Yəni, bunun özü də bizim, belə deyək də, tarixən gələn bir mövqeyimizdir. Bizim həqiqətən bugünkü gündə xeyirxah əməllərlə məşğul olan insanlarımız çoxdur. Mən onlara Allahdan uzun ömür can sağlığı arz edirəm. Çünki insan dar günə düşəndə də, hər hansı bir hadisələr baş verəndə biz həmişə bir-birimizin yanımızda olmuşuq. Həm Azərbaycan xalqı kimi, həm Türk xalqı kimi biz həmişə bir olmuşuq. Bir yumruq altında cənab prezidentin gözəl söylədiyi bir fikir həqiqətən də həmişə bizim yaddaşımızda qalıb. Yəni, birləşmişik, həmrəy olmuşuq. İndi, Xuraman xanım, inanırsınız ki, bu əməllə yaşasaq, bu əməllə getsək, sonunda hər bir insan öz mükafatını alacaqdır. Bizim qanımızda olan bir şeyi bizə heç kim unutdura bilməz. Bu xeyirxah əməllər bizdə var, olacaq. Daim də, belə deyək də, bizim içimizdə olacaq o. Yəni, biz çalışmalıyıq ki, biz bunu yaşadaq. Yəni,
O gün bir mövzu da var idi. Yəni valideyn münasibətlərindən danışarkən də, yəni öz uşaqlarımıza belə xeyirxah əməlləri öyrətməliyik. Bəli. Onlar da bu ruhda yetişməlidir. Mən sizlə razıyam. İndi özünüz də iki evladınız var, iki oğul atasısınız. Allah qorusun, Allah bütün balaları qorusun. Əslində qalsa çox gözəl bir fikir söylədiniz. Yəni biz həmişə bilirik ki, evlad bir güzgüdür. Yəni evdə nəyə hərəkət edirsə onun əksini evladlarımız edir və evladlarımızı mərhəmətli böyütmək də özümüzdən asılıdır. Yəni biz hər zaman ağbirçəklərimizə, ağsaqqallarımıza, evdə olan valideynlərimizə necə davranırıqsa inanın onu zaman gələcək evlatlarımız bizə tətbiq edəcək. Baxın, biz hər zaman belə olmayacağıq ki, bizim gözümüzün nurundan itirən vaxt olacaq, dizimizin taqəti, qolumuzun gücünü olmayan bir vaxt olanda uşaqlarımıza bir içim su istəyərkən onu sevə-sevə uşaqlarımız bizə vermək üçün deyir, nə əkirsən, onu da biçirsən. Gəli, biz də onlara qarşı yaxşı olaq. Biz də öz valideynlik mərhəmətimizi uşaqlara aşlayıq. Elə deyilmi, müəllim? Buyurun. Sizin fikirlərinizi alaq. Mikrofona zəhmət olmasa. Bəli, yaxşılıq bizlərin qanındadır. Mən həmişə demişəm, bizə kimlər ki yaxşılıq eləyib, sağ olsun. Mən şəxsən unutmuram heç vaxtı. Biz də kimlərə ki nə isə eləmişiksə halal xoş olsun. Bax, yaxşılıq etmək nəyə görə lazımdır? Yaxşılıq burdan danış. Yaxşılıq nəyə görə lazımdır? Mən yəni öz fikrimi deyirəm. Aha. Görürəm ki kiminsə misal üçün də bir nəyəsə bir ehtiyacı varsa eləyirəm. Gücüm çatanı. Yox, indi nəyəsə bir işi varsa da gelip kömək də eləyirəm. İnsandır. Görürsünüz ki, yəni yorulmadan, məclislərimiz olan vaxtları da bəli. Zənglər gəlir ki, toydur, nə bilim bir nəsə bir şənlikdir. Qiymət demirəm. Qiymət demirəm. Çünki yəni bu da sizin öz dünyanızda düşünürsünüz ki, mən də buna yaxşılıq edirəm. Eləmək yəni, lazımdır. Çox gözəl. Mən tanıyan dostlar da, qardaşlar da hamısı bilir, hər kəs bilir ki, elədiyimi heç vaxt deyən deyirəm. Əsas odur, deyir. Lazım deyir yəni, demək. İnsan nəsə edəndə başa qalxınca etsə, o demək o savaba yazılmır. Qardaş gözəl qeyd edir. Həqiqətən, yəni bir iş görərkən, bir xeyirxah əməl görərkən çalışmaq lazımdır ki, onu bildirmək lazım deyil. Çünki onun savabı daha çox olur. Yəni biz onu açıq aşkar onun üzünə desək yaxud qıraq bir yerdə danışsaq zaten o xeyirxahlıq belə deyək də xeyirxah kimi sizin bizim əməlimizə yazılmır. Çox belə mükəmməl bir politoloq kimi çıxış edirsiniz Niyaməddin müəllim. Bax mənə bu maraqlanır. Bayaqdan yaxşılıqdan, mərhəmətdən danışırıq. Amma maraqlıdır. Bax sizə yaxşılıq edən olub və bu günə qədər o yaxşılığı unutmadığınız hansısa bir əməl varmı? Bilirsiniz, həyatda əlbəttə ki, mənə yaxşılıq edən insanlar çox olub. Mən bugün bu vəziyyətə gəlib çıxmağımı Allahıma borcluyam. Təbii, təbii, hər bir insan borcludur. Hər bir, belə deyək də, işimdə həmişə Allaha güvənirəm. Amma vasitəçilər də var, elə deyilmi? Onu deyəcəm elə. Aha. Yəni, ilk növbədə Allahdır. Çünki Allahın sayəsində mən həmişə deyirəm, Allah istəməsə bir yarpaq ağacdan belə düşməz. Bəli, bəli. Yəni onun izni ilə mən bu vəziyyətə, yəni bugünkü günə şükürlər olsun gəlib çıxmışam. Və düzdür, yaxşılıq elə bir insan mənə bir yaxşılıq elədi ki, mən onu heç vaxt unutmuram. Və həmişə də o yaxşılıq yadımda qalır. Düzdür, belə deyək də, pislik etmək istəyən insanlar da olubdur. Bu azdır. Bəzi insanlar var ki, düzdür, məni tanımır. Həqiqətən tanımır. Ancaq müəyyən mənada öz fikirlərini bildirirlər. Qıraqdan deyən oldu, biraz nə bilim, filan kəs belə bir söz dedi deyə belə şeylər də olur. Ancaq insanı tanımaq, insan haqqında hər hansı bir düşüncə yürütmək üçün birinci növbədə gərək öz saf təmizliyimizi ortaya qoyaq. Bəli. Öz qəlbimizin saflığını ortaya qoyaq. Mənim həqiqətən bu yaşadığım müddətdə xeyirxah insanlar, gözəl əməli salih olan insanlar çox görmüşəm. Bu gün də çalışıram ki, ətrafımdakı insanların hər biri əməl salih olsun. Düzdür, çünki bəli. Bu dünyaya biz gəlmişik. Nə üçün? Çünki biz əgər pis işlərlə məşğul olarıqsa, hər hansı bir belə deyək, neqativ fikirdə yaşayarıqsa, sonunda əldə edəcəyimiz heç bir şey yoxdur. Çünki biz o dünya üçün bir gün gələn, bir gün gedər deyə bir fikir var. Yəni, o biri dünya üçün nəsə iş görməliyik. Yəni, mükafatlarımızı o biri dünyamız üçün hazırlamaq. Biz necədir? Bəzən olur ki, biri yaxşılığı belə edir ki, mən bu qədər yaxşılıq edirəm, əvəzində həmişə ziyanlıq görəm, ya uşağım xəstələnir, ya mən həmişə deyirəm, mükafatı biz Allahdan gözləyik və gözləmədiyimiz bir an elə bir möcüzələr yaranır ki, deyirsən, ya Rəbbim, ya Rəsulallahım, yəni bu hadisə baş verə bilərdimi? Bu etdiyimiz yaxşılıqlardır ki, hansı ki onun mükafatın Allah gözləmədiyimiz vaxt bizə verər. Xuraman xanım, mən sizə bir şey qeyd edirəm. Mən ümumiyyətlə çalışıram ki,
nəsə bir hadisə olanda, yəni belə deyək də, negatif hadisə olanda mən Allaha güvənirəm və Allaha tapşırıram, səbr edirəm. Çünki bəzən belə deyək də, səbirsiz eləməklə nəyəsə nail olmaq mümkün deyil. Ona görə də Allah təala bütün insanlarımıza, bütün xalqımıza səbir versin. İlk növbədə səbir versin. Bəli. Zaten səbirli insan xeyirxah insandır. Bəli. Bunu yaddan çıxarmayaq. Əlbəttə ki, deyir, hər bir işin başlanğıcında, hər bir uğurumuzda biz səbirli olsaq, inanın ki, həyatda ən gözəl uğurları əldə etmiş olarıq. Çox gözəl bir fikir söylədiniz. Amma icazənizlə bizim sponsorlarımızın vaxtı da efir rejissorumuz Orxan deyir ki, sponsorlarımıza təşəkkür edək. Daha sonra söhbətimizi davam edəcəyik. Bəli, əzizlərimiz, əziz izləyicilərimiz, hər birimiz bilirik ki, bax bugünkü gündə çox insanlarımız depresiya düşürlər, mövsüm depresiyasıdır. Bundan əlavə nevroloji problemi olan insanlar, panik ataklardır, əsəb gərginliyi keçirən insanlarımız var ki, hansı ki Milano Hospitalda robot test aparatımız var ki, dəqiq diaqnoz, müayinə və müalicə edir. Odur ki, sizin də səhhətinizdə hər hansı bir probleminiz varsa, çəkinmədən Milano Hospitala gedə bilərsiniz. Çünki Azərbaycanda yeganə Milano Hospitaldakı robot test aparatı ilə müalicə və müayinə edir. Təşəkkürlər bizim baş sponsorumuza və digər sponsorumuz isə Detox dezinfeksiya məhsullarıdır ki, Azərbaycanda nömrə 1 olan məhsullardır ki, hal-hazırda bugün biz tətbiq olunan qaydalara düzgün əməl etsək, tez bir zamanda bu virusa da qalib gələcək, bir olsaq, bərabər olsaq, onun üçün də nə edək, necə edək demirik. Ekranda gördüyünüz nömrələrimizlə elə bu an əlaqə saxlayırsınız və istədiyiniz məhsulu əldə edə bilərsiniz. Təşəkkür edirəm sponsorlarımıza və indi isə əzizlərimiz reklamlar. Bax, beləzlərimiz proqramımız davam edir və mən istəyirdim ki, maraqlı bir faktlar var ki, onu yəni araşdırmışam, bizim tamaşaçılarımıza da təqdim edim, bir dinləsinlər. Deməli, orta hesabla 4 yaşlı uşaqlar gündə 450 sual verir. Yəni, bunu bilmirdim mən. İnsan ildə 10 milyon dəfə göz qırpır. Daha sonra almanların və deməli, digər insanların ətirlə arıqlamağın kömək etməsi haqqında məlumatımız yoxdur. Yəni, ətirlə bəzən insanlarımızın arıqlamaq da olur. Uşaqlar yazda hamıdan daha çox sürətlə böyüyürlər. İnsan orta hesabla həyatının 2 həftəsini deməli, sərt keçirir, əsəblə keçirdir. Çox təəssüflə, əsəb olmayaq, əhvalımız yüksək olsun. Bütün insan sümüklərinin 1/4-ünü ayaq sümükləri təşkil edir. Deməli, bundan əlavə bütün həyatı boyu qadınlar 2 kilogram pomadadan istifadə edirlər, sən demə. İnsan bütün həyatı boyu orta hesabla yuxuda 8 kiçik hörümçək udur. Yuxuda, yəni evdə təmiz olmayanda, dezinfeksiya olunmayanda, yəni viruslardır bu, o deməkdir. İnsanın qırmızı qan hüceyrələri orta hesabla 20 santimetrə bütün bədəni dövr edir. 20 saniyə bütün bədəni dövr edir. Çox maraqlıdır və mən də bugün bu faktlardan tanış oldum. Odur ki, indi isə söhbətimizə dönəm, özümüzlə bağlı fikirlərinizi alaq və istərdim ki, bir şeir də dinləyək, poeziya da sevkənə. Nə deyirsin, müəllim? Nə üçün olunmaz şey? Varsa demək lazımdır. Aha, buyurun. İlahi salmasın bir də dərdə bizi. Amin. İlahi salmasın bir də dərdə bizi. Füzulidə, Ağdamda tərtərdə bizi. Əskərlər qoruyur səngərdə bizi. O igidlərə, aslanlara salam olsun. O igidlərə, aslanlara salam olsun. Darıxma şair, darıxma düzələr. Fərqi yoxdur köhnələr və ya təzələr. Şairlər sözlə yaradır möcüzələr. Şairlərə, qəzəlxanlara salam olsun. Şairlərə, qəzəlxanlara salam olsun. Salam olsun bizi izləyən igidlərimizə, bizi izləyən tamaşaçılarımıza. Hal-hazırda çox dəyərli insanlarımız, bizim əməkdaşımız Narınç xanım da bizi izləyir, sevə-sevə salamlayırıq və inşallah yeni layihələrimizlə sevilən kanallarımızda, kanalımızda proqramlarımızda davam edəcək və çox sağ olun, xoş sözlər yazmışsınız. Bəli, bizim televiziyamızda yayımlanan bütün verilişlərimiz gözəl və maraqlıdır. Minnətdaram ki, bizi diqqətlə izləyirsiniz. Minnətdaram ki, hər zaman
xoş sözlər yazırsınız və əlbəttə ki, bu da bizə motivasiya verir. Və tamaşaçımız yazıb ki, bugün onun gözəl anasının doğum günüdür. Təranə xanımı Mingəçevirdən yazıb ki, anamın ad günüdür və biz də Təranə xanımı təbrik edirik, uzun ömür, can sağlığı arzu edirik və arzu edirəm ki, ana duası evlatlarımızın üstündən əskik olmasın. İnşallah deyirəm, çox sağ olun. Diqqətinizə görə mənə aid xoş sözlər yazmışsınız, onları mən səsləndirməyəcəm. Amma yenə də təşəkkür edirəm. Könlünün gözü ilə bizi izləyənlər, minnətdaram hər birinizə. Əsas odur ki, biz necədir? Bax, insan var malından, mülkündən zəkat verir. İnsan var dili ilə, sözü ilə zəkat verir. Bu özü böyük. Bunu bacarmaq hər insan bacarmır. Hər insan xoş söz deməyi bacarmır. Amma bunu da bilmək lazımdır ki, xoş söz özü bir sədaqətdir. Xoş söz özü bir mərhəmətdir. Bir insanın qəlbi, məsəl üçün, bəzən olur ki, küçə ilə gedirsən, bir saçı olmayan bir xanım görəndə kim saçlı olan xanımlar ona rişxənd edir, baxır, gülür. Amma biz hər birimiz bilməliyik, bəlkə o xərçəng xəstəliyindən saçı tökülüb. Bəlkə onun xərçəng xəstəliyi var və ona görə bu ximiyadan sonra saçı tökülüb. Biz onu gülməməliyik, çünki sabahımızı bilmirik. Bizim hər birimizin məmmalıdır sabahımız. Ona görə də əziz izləyəcəyimiz hər zaman yeriyənlə yerimiyənin, danışanla danışmayanın, görənlə görməyənin fərqini bilək. Bax, onlara xoş söz deyə, inanın. Həyatda o gözəl sözü deməkdən, bir mərhəmətli söz deməkdən gözəl his yoxdur. Mən bu cür insanam. Bilmirəm indi mənlə razısız yoxsa yox. Və mən həmişə, ümumiyyətlə, mənə bəzən deyilə paxıllıq, nəvnə. Deyirəm ki, mən həm hamını eyni görəm. Elə bilirəm ki, həyatda çirkin insan yoxdur. Elə bir dənə mən üçün əsas odur ki, əxlaqı gözəl olsun. Əxlaq gözəlsə, bu insanı mən gözəl görürəm də. Buyurun. Mikrofona zəhmət olmasa. Razıyam sizi ilə, Xurama xanım. Mən də elə düşüncədə insanam. Çünki ataların bir misalı var, deyir, ağlayanın bir dərdi var, gülənin min dərdi var. Bəli, bəli. İnsanın ürəyi təmiz olsun. Valla, həmişə mənə gəlib deyəndə ki, Kamal, kimsə nəyəsə dedi, nəyədi, deyirəm sağ olsun, var olsun. Yəqin ki, var amişi deyiblər. Allah hər birini qorusun. Çünki biz bir millətik, bizim pisi də bizimdir, yaxşısı da bizimdir. Hamısı, bəli, yaxşı olmaq lazımdır. Bu dünyadan heç kim heçini aparmayıb. Heç kim heçini aparmayıb. Yox, iki şey aparırıq. Yaxşı əməl, pis əməl. Bəli, bəli. Elə yaxşılıq eləmək lazımdır. Əli boş getmirik dünyada, əməllərimizdə gedirik. Yaxşılıq eləmək lazımdır. Yaxşılıqdan başqa mənə heç nəyə. Belə də, yəni, valideynlərimdən də belə görüb götürmüşəm. İnsan həqiqətən də elə, deyir, hansı mühitdə böyüksə, elə onu axıra qədər insan elə... Tətbiq edirik, bəli, əlbəttə ki, sizlə razıyam, çox gözəl bir dərsiniz. Gələk elə yaxşılıq eləyəsiniz. Bəli, buyurun. Xurama xanımdan bir söz demək istəyirəm. Buyurun. Yəni, bu dəyərli insanlardan danışır. Sizin özünüz də çox dəyərli insansınız, həqiqətən. Təşəkkür. Mənim həyatımda dəyərli insanlar çoxdur, amma ən dəyərlisi də var, ən dəyərlisi. Yəni, ona mən buradan salam söyləyirəm. Ad çəkməyəcəm. Həqiqətən də, çünki ad çəkməyə çox sevmirəm. Demək istəyirəm ki, insan... Amma özü bilir ki, siz onu deyirsiniz də, yəqin ki. Yəni, dəyərli insanlar çoxdur həqiqətən həyatımda, amma ən dəyərlisi də var. Mən hər bir kəsə, hər bir insanımıza dəyər verirəm, çünki bütün insanlar dəyərlidir. Yəni, bütün Allahın yaratdığı məxluqat dəyərlidir. Çünki Allahın pis bəndəsi yoxdur, inanın. Bəli. Mən sizə bir söz deyim, yaxşılıqdan danışırıq. Allahın heç vaxtı yaratdığı bəndə pis deyil. Bir atanın, deyək ki, üç oğlu var. Eyni xüsusiyyətə malik olmaz. Bəli. Biri başqa yolla gedə, biri lap tərbiyəli olar, ağıllı, elmli olar, biri biraz tənbəl olar, yöntəmini dəyişər. Sonunda atanın üç evladı atanın gözündə eynidir. Bəli. Bax, Allahın gözündə də bütün insanlar eynidir. Zəlbəllər ki, bəzi insanlar danışarkən deyir ki, mən pis bəndəyəm, yaxud o pis insandır. Pis insan deyilən bir şey yoxdur. Biz onu pis deyərək cəmiyyətdən, belə deyək də, xaric edirik. Bu mümkün deyil. Sadəcə ki, Allah Təalanın yaratdığı hər bəndə, Allahın nəzdində onları çox sevir, həqiqətən belədir. Üç yenə evladdan danışdıq, ata hər bir oğluna münasibəti eynidir. Sadəcə ki, orada belə bir şey var, mən onu qeyd edeyim. Yəni, ata eyni münasibət bəsləməyə bilər. Yəni, hər bir evlada eyni münasibət bəsləməyə bilər. Çünki o insanın sevgi var içərisində. O sevgidən irəli gəlir ki, ata üç evladı üçün də sevir. Birində biraz daha çox ağıllı olduğu üçün daha çox önəm verir. Fərqlidir. Bax, fərqlidir. Fərqli ondan yaranır. Amma o demək deyil ki, o onu sevmir. Amma, buyurun, fikrinizi tamamlayın. Onu qeyd elədim ki, orada insanlar dəyərli insanlardır.
Yəni, hər bir insan özünə güvən var, hamıda var, buna mən inanıram. Sadəcə olaraq ki, biraz pesimist fikirli insanlar olur içimizdə. Negatif, bəli, negatif bəli. İnsanlardan uzaq. Ayso, negatif. Düzdür, mən çox özür istəyirəm, fikrim gələndə yadımdan çıxır sonra. Muhammed Peyğəmbər sallallahu aleyhi ve sellem'in çox gözəl bir fikri var. O deyir ki, dərdlilərin dərdini dinləyən insan cənnətdə mənim qonşumdur. Bu gözəl, amma bir də var, hər dəqiqə, hər an, hər saniyə ahzar etmək, təbii ki, bu negatif insanlardan uzaq olmaq. Bu artıq dərdini demir, bu sadəcə elə bir ki, səni yükləyir. Yəni, bu cür insanlardan bilirsiniz, uzaq durmaq, amma dərdini dinləmək gözəl bir şeydir. Kuraman xan, belə bir şey var. Biri birinə deyir ki, sən belə eləyirsən, sən cəhənnəmə gedəcəksən. Biri, yəni, belə bir sözdür, bu düzgün deyil, bu ifadə deyil. Peyğəmbərimiz də buyurubdur, ümumiyyətlə, hər bir müsəlman, belə deyək də, cənnəti görəcək, bu %100-dür. Yəni, hamısı cənnətdə olacaq. Ancaq demək istəyirəm ki, o hamısı eyni qaydada insanlar bir-birinə pislik eləməsə, bir-birinə yaxşılıq eləsə, inanın ki, bizim mənəvi ruhumuz, mənəvi qürurumuz həmişə yüksək olar. Əlbəttə ki. Siz gözəl qeyd elədiniz. Negativ insanlardan uzaq durmaq lazımdır. Bizə bəzən bir söz deyirsən, heç kim inanmır. Amma insan düzünü deyir. Çünki o qədər keçmişdə yanlışlar olub ki, o insana artıq inanmırlar. Amma insan bəlkə düzəlibdir. Bəlkə bir tövbə elib bu yolu tutubdur. Yəni, inşallah... Hamıya pis deyib daş atmaq lazım deyil. Mənim fikrim odur. Bəli. Hər bir insan gözəl insandır. Pis insan yoxdur. Sadəcə bunu dərk eləmək lazımdır ki, pis insan yoxdur. Sadəcə biz ona pis deyərək onu, belə deyək də, özümüzdən, digər cəmiyyətdən xaric edirik. Ya, bax, məsələ burasındadır. Ona görə də həmişə pozitiv yanaşmaq lazımdır. İklamı qaldırmaq lazımdır, bəli. Aha. İklamı qaldırmaq lazımdır. Demək, ümumiyyətlə, mən istəyirəm ki, hər bir insan bir-birlərinə yaxşılıq eləsin, mərhəmətli olsun. Bunların mərhəmətli olması cəmiyyətimiz üçün çox önəmlidir. Bir Azəri xalqı kimi, bir Türk xalqı kimi biz həmişə bir-birimizin yanımızda olmalıyıq. Mən bunu arzulayıram insanlarımıza. Yəni, çünki məsləhət verirəm, bir-birimizə pislik etməyək, bir-birimizə yaxşılıq etməklə daha çox, belə deyək də, negativ halları qırağa ataraq pozitiv hallarla, müsbət hallarla qarşılaşmaq lazımdır. Yəni, bir-birimizə dəyər verməliyik. Bir-birimizi, belə deyək, inkar etməməliyik. Bəli. Biz Allahın gözəl bəndələriyik və buna şükür eləməliyik. Və hər gündə etdiyimiz hər bir yaxşı əmələ görə, pis əmələ görə olur insanıq. Yəni, ideal insan yoxdur, ideal bir peyğəmbərimiz olubdur. Yəni, ideal insan yoxdur, insan ancaq şükür etməliyik. Bugünkü gündə şükürlərlə başlamalıyıq. Kim nə edirsə, həyatda hamısı bir-bir çıxır qarşısına. Mikrofonda zəhmət olmasa. Kim nə edirsə, bu həyatda hamısı bir-bir çıxır onun qarşısına. Yaşadığı həyatında. Esimiz. Aha. Onun üçün də elə mən demək istəyirəm ki, həmişə demişəm, deyəcəm də, yaxşılıq. Valla, yol gedəndə də, balaca uşaqlar da tanıyəndə, and olsun Allaha, yəni görüşürəm hamısı ilə. Görüşürəm hamısı ilə, çünki qoy, o da sevinsin. Ki, əmi görüşdü. Çox güzel. Təşəkkür edirəm fikirlərinizə görə. Bəli, əzizlərimiz, əziz izləyicilərimiz, bizim reytingli verilişlərimizdən biri olan Şans Şounun daimi tamaşaçıları. İnanıram ki, hər kəs sevə-sevə axşam o verilişi izləyir. İnanın, mən o qədər sevirəm o verilişi və bütün ana verilişə baxıram. Çünki bizim gözəl aparıcılarımız, həmkarlarımız, Türkan və Yusif o verilişi o qədər gözəl rəng atır. Hətta hədiyələr, ən bahalı hədiyə əldə etmək istəyirsinizsə, 88-78-i Azercell abunəçiləri boş SMS göndərin. Elə bu andan etibarən inanın, çox möhtəşəm, bahalı bir hədiyə əldə edəcəksiniz. Və bugün, bax bugün, bu andan etibarən 88-78-ə boş SMS göndərin. Və istədiyiniz hədiyəni əldə edəcək. Çox böyük bir sürprizdir, çox böyük bir hədiyədir. Mən adını çəkməyəcəm, amma şansınızı yoxlayın. İnanın, əziz izləyəcəyimiz, həqiqətən də sevinəcəksiniz və mən bunu anons edərək dedim ki, mütləq şəkildə, bax, bu andan etibarən 88-78-ə bir boş SMS yazın Azercell abunəçilərdir ki, hansı ki, bax, bu andan etibarən bir özünüzü yoxlayın, bəxtinizi sınayın, inanın, o gözəl hədiyəni kim alsa, mən özüm elə sevə-sevə onu qarşılayacağım. Böyük bir hədiyədir, böyük bir pul mükafatıdır ki, hansı ki, bizim izləyicilərimiz, indi hədiyələrimiz qəbul olunur, hədiyələr, yəni hər bir izləyicilərimiz
verdiyimiz hediyeler elde edilir, ama büyük pul mükafatı bugün, bəs bugün olacak. Ona göre de büyük uduşumuzu elde etmek istersiniz, 88-78'e boş SMS yazın. Elə bu andan itibaren o hediyeni elde edeceksiniz. En çok sevdiğim programlardan biridir. Ona göre de əzizlerimiz siz de kaçırmayın, bəxtinizi yoxlayın. Teşekkür ederim. Hoş sözler yazan bizim daimi izleyicilerimiz. İnanırım ki, verilişimizi izleyen izleyicilerimiz de deyilir. Görürsen bugün Şans Show'da hansı büyük pul mükafatını elde edeceğim ve söyledim. 88-78'e SMS yazın. Boş SMS gönderirsiniz ve inşallah büyük pul mükafatını elde edeceksiniz. Bugün biz merhametten danışırıq. Bugün biz merhametli insanlardan danışırıq. Məqsədimiz nədir? Her birimizin məqsədimiz odur ki, bizim studiyamıza dəvət etdiyimiz dəyərli insanlarımızın fikirleri ve bizi izleyen minlərlə insanların yazmış olduğu güzel sözler. İnanın, deməli, mən səsləndirməyə vaxt yoxdur, ama kısa da olsa SMS'lerimizi seslendireceğim. Demeli Salih Bey yazıp ki, verilişinizi izleyirəm ve o kadar sevinirəm. Güzel sizin de fikirlerinizi, yani politolog Niyamettin müəllimin sözleri de çok hoşumuza geldi. Teşekkür ederim. Ve diğer tamaşaçımız yazıp, Kamil Bey yazıp ki, verilişinizi izleyirəm ve ben de düşünürəm ki, biz Azerbaycan halkı olarak her zaman merhametli olmalıyıq. Nurani Hanım yazıp ki, çok sağ olun, böyle bir mövzu etrafında söhbətleri, diskusiyada gedir. Çok sağ olun, teşekkür ederim. Elbette ki, inanın, her hoş sözünüz bize, inanın ki, hayatımıza güzel bir an, güzel bir bəxt, nəxş edir. Ona göre de çok sağ olun. O kadar sözler yazmışsınız ki, ben ümumiyyətlə xoşbəxt olanda bəzən, inanın, o kadar xoşbəxt olurum ki, bu güzel sözlere, güzel fikirlere göre. Ve minnettarım her birinizə. Bugünkü mövzumuzla bağlı Niyamettin müəllim, sizə də gözəl fikirlər yazılar ki, yəni sanki bizim düşüncəmizi 1-5 artırdı insanlarımız. Yəni hər birimiz istəyir ki, mərhəmətli olaq, xeyirxah olaq. Çünki biz bugün varıq, sabah yoxuq. Bizdən sonra yaşadan bizim büclərimiz var ki, biz düşünürük ki, həmişə evladlarımızın yolu açıq olsun. Evladlarımızın işləri rəvan getsin, deyil mi? Yəni hər birimiz onlar, çünki bizim həyatda yalnız və yalnız uşaqlarımız üçün yaşayır. Ona görə də kiminsə bədduası olanı bəzən deyirlər, evladları üçün deyirlər bədduaları. Allah uzaq eləsin, ama o da düzgün deyil. Çünkü her bir insan bir aurası var ve kimese beddua ederken de o özüne yok, insanın özüne dönür. Ona göre de her sabah, her açılan sabahta dualar edin. Hoş dualar edin. İnanın, onun mükafatını Allah her birimize verecek. Çünkü bugün biz merhametten danışırıqsa elə duanın özü de bir merhamet, elə değil mi? Evet. Buyurun. Bilirsiniz, Xuraman xanım, yani merhametli insan sevgi dolu insandır. Bunu yaddan çıxarmaq olmaz. Çünkü sevgisiz insanda merhamet olmaz. Yani insanda, yani mənəvi olarak o sevgi, vətən sevgisi, ailə sevgisi, millet sevgisi. Bunlar hamısı bizdə olmalıdır ki, biz merhametli olaq. Çünkü merhametli insanın, belə deyək də, hər hansı bir adımında bir sevgi var. Bu sevgini biz digər insanlara da aşılamalıyıq. Ailədə də, uşaqlarımıza da, dostlarımıza da, tanıdıqlarımıza da. Çünkü bilirsiniz, biri birinə baxır, əməlinə baxıb qiymət götürür. Doğrudur. Bir nəfər deyək ki, namaz qılır. Mən sizə bir məsəl çəkim. Yəni, heç bir məcburiyyət yoxdur dində. Allah buyurur ki, yəni, məcburiyyət yoxdur. İstəyir xanım hicab bağlasın, istər şey olsun. Yəni, ümumiyyətlə məcburiyyət yoxdur. Demək istəyirəm ki, yəni, əməlinə baxaraq biz onu həyata keçiririk. Yəni, hər bir şey əməllə asılıdır. Mən bugün xeyirxah olsam, məni görən insan da mənim o etdiyim hər bir əmələ görə o özündə bir nümunə olaraq onu həyata keçirəcək. Yəni bəlkə də məsəl üçün sizin fikrinizə istinadən belə düşünürəm ki, bəlkə də o xeyirxah, mərhəmətli insan deyil. Yəni insanları sevindirməyə bacar. Elə insan var da bacarmır onu. Deyir məsələn, mən onu bacarmıram, amma sizə baxıb bir nümunə olaraq mən də Niyamettin müəllim kimi mərhəmətli olum, bu cür olum. Bilirsiniz, hər bir insan eyni xüsusiyyətə malik deyil. İş başdan dedim. Yəni əlbəttə ki, insan var sevgi doludan, bu sevgisini bürüzə verə bilmir. Bu var. Bu, belə deyək də, insanlar arasında bu azlıq təşkil edir. Çoxluq yox, azlıq təşkil edir. Amma çox insanlar həqiqətən öz sevgisini etiraf edə bilirlər. Həmi, belə deyək, vətənə olan sevgisini, digər sevgisini insanlar bürüzə verə bilir. Yəni bunu biz gördük zaten, şahid olduq. Yəni bu müharibə dövründə biz vətənə olan sevgini, yəni gördük ki, bizim xalq nəyə qadirdir. Demək biz oradan görsənir ki, biz sevgi dolu xalq. Bax, bunu yaddan çıxarmaq olmaz.
Yəni, bəzən deyirlər ki, Avropaya inteqrasiya olunmuşuq. Xeyr, Avropada, belə deyək də, bizim öz mədəniyyətimiz, bizim komplimentlərimiz, mentalitetimiz ona imkan yaradır ki, adicə avtobusda gedərkən biz yaşlı insan görəndə biz ona xeyrxalq olaraq yol veririk. Çünki o bizim qanımızda var. Amma Avropada elə deyil ki, mən olmuşam Avropada. İnsanlar yaşlıya baxmır, qocaya baxmır. Yəni, hər öz üçün. Hər öz üçün yaşayır. Amma Allaha müşkür ki, bugün bizim cəmiyyətdə bu formalaşmıyor. Biz ən yaxşı əməlləri, xüsusiyyətləri özümüzdə cəmləşdirə bilmişik. Kompleks olaraq bu bizdə var. Bizim mentalitetimiz digər xalqlara müqayisədə həqiqətən üstündür. Biz bunu qoruyub saxlamalıyıq. Biz bunu inkişaf elətdirməliyik. Və gələcək nəsli ötürməliyik bunları. Və bunu yaddan çıxarmaq olmaz. Bir söz deyim ki, biz harada olsun fərqi yoxdur. Xarici ölkələrdə harada olsun həmişə demişik ki, Azərbaycanlıyıq. Bu belə də olmalıdır, Niyamətdin müəllim. Yaxşılıq bizim qanımızdadır. Bəli. Bizdən də gələn nəsillərimiz də görüb götürməlidir. Çünki biz yaxşılıq eləməliyik. Bəs yaxşı birisi də pisliyə edərsən, siz yaxşılıq edirsinizmə? Pisliyə edirsə də deməli o özünə edir. Çünki bəs siz əməlində cavabı necə verirsiniz? Vermirəm, heç onun cavabını da vermirəm. Çünki o elə bildiyin eləyəcək də sonra da eləyəcək. Mən elə öz yolumu davam eləyirəm. Şükür olsun, mən 25 ildir meyxana sənətindəyəm. O qədəmanəçilik törədən olub ki, tək olmuşam. Mən Savunçu rayonunda böyüyüb boya başa çatmışam, Bakıxanov qəsəbəsində. Çox mənəçilik törədən olub. Sənətdir də, sənətdə bu var. Bu var. Ancaq heç öz yolumu davam eləmişəm. Şükür Allahın birinə ki, bugünləri deyəsə də eləyə bilirəm. Xuraman xanım, sözünü kəsirəm, bağışlayayım, bir kəlmə söyləyəcəm. Həzrət Əlidən soruşurlar, gəlirlər, müraciət edirlər ki, bir insan mənə hər gün pislik eləyir. Yəni, hər çıxdıqca mənə pislik eləyir. Həzrət Əli deyir ki, səbr elə. Yenə gəlir ki, yenə pislik eləyir. Yəni, mən istəyirəm ki, ona qarşı hər hansı bir hərəkət edində. Yəni, onu gözəl bir söz işlədir orada. Deyir, o pisliyindən əl çəkmir. Mən də yaxşılığından əl çəkmə. Yəni, bu gözəl sözdür. Yəni, biz əlbəttə ki, çox pislik edənlər olur. Yəni, həyatımda mən görmüşəm, pislik eləmək istəyənlər insan. Mən ona qarşı pislik eləmək istəməmişəm. Məcbur olduqca, çalışdığım qədər pislik eləməməyə çalışmışam. Çünki yaxşılıq daim qalır. Pislik insan bizi məhv edir. Bizim gələcəyimizi məhv edir. Ona görə də bir də insanlar bir-birinə yuxarıdan aşağı baxmamalı. Sadəlik olmalıdır insanlarda. Sadəlik. Bəli, sadəlik olmalıdır. Çünki mən görürəm, biri biraz belə deyək də, hər hansı bir vəziyyəti dəyişdikdə digər insanlara qarşı münasibəti dəyişir. Bu düzgün deyil. Əlbəttə ki, təkəbbürlü olmaq düzgün deyil. Hər bir insan eynidir. Eyni xüsusiyyətə malikdir və eynidir. Allahın yaratdığı bəndən hamısı eynidir. Və bir-birimizdən üstün deyilik. Hər birimizin özümüzə məxsus keyfiyyətimiz var, mənəvi dəyərimiz var. Ona görə də bir-birimizi bir-birimizdən üstün tutmamalıyıq. Bax, buna çalışmaq lazımdır. Əlbəttə ki, mən sizinlə razıyam. Təkəbbürlü insanları heç Allah da sevməz. Çünki hər bir insan Allah yaradıb, biz hər birimiz Allahın bəndələriyik. Ona görə də çalışmaq lazımdır ki, yəni insanları sevindirək, yaxşılıq edək. Yəni, əgər pis insan varsa, sizə pis davranırsa da, siz o pisliyini unudub, siz onun cavabını yaxşılığınızla, yaxşı əməlinizə inanın, o qədər elə hadisələr baş verir ki, özü peşman olub, hətta ağlı-ağlı gəlib ki, mən səni bu qədər pisliyə edirəm, sən niyə mənə hər yerdə tərifləyirsən, deyirsən, mən özüm inana bilməm, bilirsə, inanın, o insan peşman olsa, ən böyük qələbi budur, bax, sən onu utandırırsan, sən onu yaxşı əməllərinə utandırırsan və o sənin yanına gəlir, göz yaşlı ki, sən Allah keç günahından, mən həmişə sənə pislik eləmək istəmiş, amma sən mənə yaxşı əməlinlə utandırmasan. Bax, budur mərhəmət, budur yaxşılıq ki, sən öz əməlinlə ona cavab vermişsən. Ona görə də biz nə etməli? Hər zaman xeyrxalq olaq, insanları sevindirək, təbəssüm yaradaq üzlərində. Bir daha söylərəm ki, biz bugün gördüyümüz insanı sabah görməyə bilərik və hər bir insanın daxilində bir mən var. Vicdan var. Yəni, biz hər gün axşam özümüz-özümüzə hesabat veririk. Bugün mən neynədim? Bugün kimi sevindirdim? Bugün kimin qəlbini qırdım? Bəzən vicdanımız sızlayar ki, mən niyə ona qəlbinə dəydim? Çünki mən sabah onu görməyə də bilərim. Və yaxud da ki, sabah oyanırsan, deyirsən, dünyasını dəyişib filan kəs və başlayırıq neynəmək? Niyamətdin müəllim, kəşki mən onun qəlbinə dəyməzdim. Kəşki və ömrümüz boyu kəşkilər deyirik. Mikrofona zəhmət olmasa. Həmişə, düzdür. Bugün gördüyümüz insan səhəri olmur. O
Hətta bugün pislik eləyibsə də bizim ürəyimiz yumuşaqdır. Deyirik ki, çox yaxşı insan idi, həqiqətən də. Nə bilim, eləyir pislik, ancaq biz yenə də razılaşırıq da bundan ki, çünki dünyasını dəyişib. Allah dünyadan köçənlərə də rəhmət eləsin. Allah. Amin. Qalanlara can sağlığı versin. Can sağlığı versin. Bəli. Və nəyiniyə həmişə bir-birimizə xoş sözlər. Gözəl sözdür, 5 günlük dünyadır. Yəni bu gözəl sözdür. Mən həmişə o sözü bəyənmişəm. Çünki bu dünyanın bir sonu var. Biz bir qonağıq burada. Əzəli bu, xoş, sonucu öbür dünyada. Çünki kim desə ki, mən ölməyəcəm, daim yaşayacağam, o mümkün deyil. Bəli, uşaq vaxtı. Sonumuz bəllidir. Və sonumuzu görə-görə niyə yaxşı əməl eləməyək? Sualı verirəm Xuraman xanım. Çox gözəl. Ona görə də deyir, hər birimiz bilməlidir. Dünyanın sonu gələcək, axirət məhkəməsi qurulacaq, qiyamət günü qopacaq və hər birimiz əməl dəftərimizdə əməlimizə görə cavab verəcəyik ki, bu əməl dəftərimizdə bizim qarşımıza çıxacaq və bir şey deyim ki, bir gün bir insan olub, mərhəmətli insan olur. Amma bugün biz mərhəmətdən danışırıq. Nəmətin mərhəm, o qədər mərhəmətli, o qədər göz, amma hər əməlində deyib Allah rizası üçün edirəm. Və bir gün dünyasını dəyişəndə mələklər gəlir, deyir ki, bunun nə yaxşı əməli var, nə pis əməli var. Allahdan bir vəh gəlir və deyir ki, mən o etdiyi əməlləri hər zaman deyir ki, mən Allah rizası üçün bu əməlləri edirəm. Və mən o zaman mələkləri deyir, onun gözünün qarşısını örtdüm və onun əməllərini heç kim görməsin. Yəni, yaxşı əməl, pis əməli heç kim, yəni bir Allah rizası üçün edirsə, ona görə də biz hər əməlimizi Allah rizası üçün edirik. İndi isə sponsorlarımızın vaxtıdır. Təşəkkürümüzü bildirək. Daha sonra söhbətimizi davam edəcək. Bəli, əzizlərimiz, əziz izləyicilərimiz, hər birimiz bilirik ki, bizim verilişimizin baş sponsoru Milan Hospitaldır. Odur ki, səhətinizdə hər hansı bir probleminiz varsa, baş ağrıdır, hormonal dəyişikliyi, halsızlıq, depresiya, stresiyə düşmüşük, kəskin ağrılarımız var, bəzən şübhələr olur, özümüzdən ixtiyarsız ağlayırıqsa, yəni bunun üçün nə etmək lazımdır? Milan Hospitalda robot test aparatı var ki, Azərbaycanda nömrə 1 olan aparatdır ki, dəqiq diaqnoz və müayinə və müalicə edir. Ona görə də əzizlərimiz mütləq şəkildə ekranda gördüyünüz nömrələrimizlə əlaqə saxlayın və deməli, robot test aparatında testdən keçirsiniz, həm də müayinə və müalicə edir. Təşəkkür edirəm bizim verilişimizin baş sponsoruna və digər sponsorumuz isə Detrox dezinfeksiya məhsullardır ki, Azərbaycanda nömrə 1 olan məhsullardır. Baxın, biz hər birimiz mütləq şəkildə tətbiq olunan qaydalara əməl etməli. Yəni, dezinfeksiyalardan, bu məhsullardan yararlanmalıyıq. Onun üçün də ekranda gördüyünüz nömrələrimizdə elə bu andan etibarən əlaqə saxlayırsınız və tez bir zamanda məhsulları əldə edirsiniz ki, hansı ki, keyfiyyətli məhsullardır ki, Azərbaycanda nömrə 1 olan məhsullardır. Təşəkkür edirəm sponsorlarımıza. İndi isə reklamlar, daha sonra dəyərli həkimimizlə həm söhbət olacaq. Odur ki, mədə ağrılarında deməli, yazvalardır, poliplərdir, refluks xəstəliyidir. Bu və ya digər xəstəliklərdən əziyyət çəkirsinizsə, bizim ikinci, yəni reklamlardan sonra olan həkimimizlə həm söhbətimizi qaçırmayın. Diqqətiniz bizdə olsun. Sabahımız davam edir əzizlərimiz və mən bir daha nəzərə çatdırıram ki, bizim şans şounun daimi tamaşaçıları bugün çox maraqlı anlar olacaq. Odur ki, 88-78-ə Azercell abunəçiləri boş SMS göndərirsiniz. Bu andan etibarən düzü təbii ki, 2500 manat məbləğində pul qazanmaq şansınız var və bundan əlavə çox böyük hədiyə var ki, onu mən demirəm. Kim qazansa onu inşallah verilişimizdə özünüz biləcəksiniz. Odur ki, mən bir daha söyləyirəm, 88-78-ə Azercell abunəçiləri boş SMS göndərirsiniz və bu axşam möhtəşəm bir hədiyə olacaq, onu qazanmaq şansınızı əldən qaçırmayın. Təbii ki, 2500 manat da pul məbləğin var ki, hansı ki, onu da uda bilərsiniz, bir daha şansınızı sınayın. Əzizlərim, bugün çox maraqlı olacaq şans şu, mən də nəzərə çatdırım ki, ən çox sevdiyim proqramlardan biridir. Və nəzərə çatdırım ki, bugün biz mərhəmət əməldən danışırıq, xeyir əməldən danışırıq, savab iş görməkdən danışırıq və onun mükafatını Rəbbimiz verəcək deyə düşünürük. Əlbəttə ki, qonaqlarımızla həm söhbət olaraq, amma sağlamlıq özü də bir savab işdir və bizim həkimlərimizin etdiyi əməllər də savab işdir. Hansı ki, onlar həkimlər ömürlərini şam kimi əridir. Nə üçün? Xəstələri şəfa tapsın. Xəstələr neynirlər? Ümidlə həkimin üzünə baxır ki, tez sağalsın, ailəsinə, evladlarına qovuşsun. Çünki hər
birimiz bilirik ki, xəstəlik bir ağaca bənziyir. Ağacın budağını, gövdəsini, yarpağını müalicə etməklə onu tam sağaltmaq mümkün deyil. Əsas ağacın köküdür. Elə xəstəliyin də kökünü müalicə edən bir çox xarici ölkələrdə təhsil almış həkimimizi dəvət etmişəm. İnanın, mən həkimlərimizlə çox həmsöhbət oluram və bu həkim də hər zaman olduğu kimi çox sevdiyim və dəyərli həkimimizdir. Gastroenteroloq, hepatoloq Nuraniye xanım Quliyeva bugün studiyamızın qonağıdır. Hoş gəlmişsiniz. Nuraniye xanım, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Necəsiniz? Çox sağ olun, yaxşı olun. Bu bizim ilk, ikinci görüşümüzdür. Bəli. Amma həqiqətən zövq alıram. Sizin bizim o tibbi suallarımızı cavablandırarkən necə belə ürəklə cavablandırırsınız? Amma bugün biz mərhəmətdən danışırıq, yəni xeyirxah əməldən danışırıq. Mən bildiyim qədər bir xeyir iş, xeyir əməl görən insanların ömrü uzun olur. Düzdürmü? Aha. Çünki indi bugünkü mövzumuz ən çox qara xəstəlikləridir və həmişə belə bir ifadə olur qəzəbli adamlarda. Aha. Ki, hirsimi boğdum, əsəbimi boğdum və içimə saldım. Doğrudan da bu qəzəb deyirləri qara ciyəri çatladır. Doğrudan da mənfi emosiyalar, mənfi düşüncələr, hətta qəzəb, əsəb, bunların hamısı qara ciyərin immunitetin, qara ciyərin müdafiəsini zəiflədir. Və indi danışanda da bəlli olacaq Nuran xanım, çox gözəl söylədiniz və mən hətta psixoloqların mən kitablarını, ümumiyyətlə biz institutda oxuyarkən mən psixologiyanı daha çox üstünlük verdim. Yəni ikinci bir təhsil kimi psixologiyanı oxuyurdum və orada psixoloq Kenner idi, səhv etmirəmsə, onun çox gözəl bir fikri var idi. Yəni bu yaxşılıqla bağlı, mərhəmətlə bağlı çox gözəl bir fikri vardı ki, hansı ki mən həmişə onu bizim izləyicilərimizə istərdim ki, çatdırım. Deyir ki, paxlı insanların qara ciyəri həmişə sıradan çıxmış olur. Bəli. Düzündür, qara ciyər xəstəsi olanlardan heç öz istərinə götürməsinlər. Hə, öz istərinə göstərməsinlər ki, məsələn, qara ciyərim xəstədir, yəqin məndə də paxıllıq var. Amma elə deyil. Sadəcə qara ciyəri sıradan çıxır. Yəni o insan, siz bayaq sözü o qədər özünü mənfi yükləyir ki, qara ciyəri sıradan çıxır. Çıxardır, yəni paxıl olmaq lazım deyil. Yəni müsbət emosiyalara kökləmək lazımdır. Bunun üçün də doğrudan xeyir işlər, xeyir əməllər görmək lazımdır ki, bu əslində gördüyümüz xeyir iş bir növ bizim özümüzə qayıdır. Müsbət emosiya olaraq da, sağlamlıq olaraq da, hər mənada bizim özümüzə qayıdır. Çox gözəl. Ona görə də deyirik ki, nə əkirsən, onu da biçirsən. Yaxşılıq əkə, yaxşılıq da mükafatımızı Allah bizə versin. Bəli, əzizlərimiz elə bugünkü mövzumuzla bağlı təbii ki, söhbətimizi davam edəcək. Amma tibbi suallarımız olacaq ki, bugün studiyamıza dəvət etdiyimiz həkimimiz Nuraniye xanım cavablandıracaq. Nuran xanım, bugün biz qara ciyərdən danışırıqsa, bax maraqlıdır, qara ciyərdə ən çox iltihab nə yaradır, hansı viruslar yaradır qara ciyərdə? Yəni hepatit deyəndə onsuz da onu nəzərdə tuturuq. Bir sözün hansısa bir orqanın altına it ifadə olunursa onun iltihabı, məsələn qastrit, mədənin iltihabı, hepatit, qaraciyərin iltihabı prosesidir. Aha. Və qaraciyərin iltihabını törədən bir çox faktorlar var. Yəni viruslar var, yəni ölkəmizdə ən çox aktual olan hepatit B virusu, hepatit C virusu, indi delta hepatiti də var, D hepatiti var. Çox nadir də olsa A hepatitini hal-hazırda aktiv formada bir-iki xəstədə yenə gördük. Bundan başqa adi qrip virusu, hal-hazırda aktual olan bilirsiniz, koronavirus. Virus geniş bütün dünyamızda və bunun da qara ciyərə doğrudan çox toksik təsiri, qara ciyər çatmamazlığına, yəni bütün orqanı sıradan çıxarmasına qədər gətirib çıxara bilər. Hətta ağlımıza gəlməyən sitomegalovirus, herpes virus, yəni biz bunların əslində qara ciyər deyil, başqa bir orqanlara aid olduğunu düşünürük, amma qara ciyərə, dalağa, bütün həzm orqanlarına təsiri var. Amma hepatitlərdən danışanda təkcə viruslar deməzdim, çünki yanlış qidalanma, yanlış dərman qəbulu. Bəli. Bunların özləri piylənmə, qaraciyər piylənməsi. Bunların özü də qaraciyərdə iltihabı proses törədir. Bax deyirik ki, qaraciyər piylənməsi. Həkim bəzən baxırsan ki, arıq adamdır. Deyirsən ki, qaraciyərdə piylənmə. Diaqnoz belə ola bilməz. Nətər məndə piylənmə var ki, qaraciyərimdə piylənmə olsa. Amma onu mən istədim ki, siz onu izah edəsiniz ki, o hansı piylənmədən gəlir səhər. Ən çox da elə əslində o şəxslərdə piylənmə daha qorxuludur. Yəni, aha, əgər çəkisi, boyu ölçülərinə görə normaldır, amma ultrasəs müayinə zamanı orada yağlanma görülürsə, qan analizində qara ciyər
dərəcədə iltihab görünürsə, bunun xəstəyə daha çox siroza, daha çox xərçəngə getməyə meyillidir. Yəni, bu niyə? Çünki bu xəstələrdə adətən irsi xolesterin yüksəlir. Yəni, ailəvi olaraq xəstənin məlumatı olmur. Amma araşdıranda görürsən ki, ailəsində, atasında, anasında, yaxud da qohumla, birinci dərəcəli qohumlarında qəflətli ürək tutması, cavan yaşda qəflətli dünyasını dəyişmək, yəni məlumatları olmayıb, amma böyük bir ehtimal xolesterin yüksəkliyi olub, yüksək təzyiq olub, yəni qəflətli ürək xəstəliyindən dünyasını dəyişib. Amma bunlarda yəni digər artıq nəsillərdə get-gedə sadəcə xolesterin yüksəkliyi, yəni qanın yağlılığı yüksək olur və çəki, boy, hər şey normal olsa da qaraciyərdə yenə də yağlanma başlayır. Çox gözəl həkim, bax, sualımızı cavablandırdınız. Mən istəyirdim ki, Niyamət müəllim, mən elə məhz sizə də bu sualı ünvanlayım. Heç olubmu ki, çekap elətdirəsiniz? Yəni, hər bir insan, düz iş adamısınız, amma bəzən olur ki, özümüzə vaxt ayırmırıq. Çox təəssüflə qeyd edirəm. Siz necə, mütəmadi olaraq özünüzə vaxt ayırırsınızmı? Yəni, səhhətinizlə bağlı, problemlərlə bağlı maraqlanırsınızmı? Həkimimizi salamlayıram. Çox gözəl qeyd elədi həqiqətən. Əlbəttə ki, insanlar özlərini ən azı 3 ay, 6 aydan bir, yəni özlərini yoxlatmalıdırlar. Check-up da olunmalıdır. Hər hansı bir xəstəliyə aid nə varsa olunmalıdır. Xanım gözəl qeyd elədi, mən bir xoşuma gəldi o qaraciyər məsələsi. Qaraciyər insan orqanizmində ən mühüm rol oynayan funksiyadır. Bəli. Yəni piyləmə olur, yaxud belə deyək də, digər isə kökəlirsə. Qaraciyər düzgün işləyərsə, insanda hər hansı bir proses tənzimlənər, yəni səhv getməz. Çünki fikirləşir, bəzi insanlar piylənmə baş verir. Niyə? Qaraciyər işləmir. Birinci qaraciyərini yoxlatmalıdır. İndi siz yoxlatırmısınızmı? Mən özünü yoxlatmışam, bəli, mən həqiqətən yoxlatmışam. Yəni, məndə analizlərdə cavablar hamısı var. Ən azı 6 aydan bir. 6 aydan bir, bəli. Mən özümü yoxlatdırıram. Allaha şükür, belə deyək də, mən indiyənə kimi dərman qəbul eləməmişəm. Ay, maşallah. Allah şahidim olsun. Yəni, bir dənə iynə, dərman, bir dənə arada bir baş ağrısı, o hava ilə əlaqəli olanda müəyyən bir dərman qəbul eləmişəm. Amma digər şeylərə getməmişəm. Sadəcə olaraq ki, insan gərək özünü qorusun. Bəli. Öz sağlamlığına diqqət eləsin. Yəni, bu ilk növbədə əsasdır. Həkimimiz də qeyd elədi zaten. İnsanlarda bəzən problemlər çoxdur. Yəni, bu problemlərin də aradan qaldırılması üçün indi doktorumuz çox savadlıdır gördüm. Çünki Türkiyədə də səhv eləməcə siz yəni, təhsil almışsınız. Yəni, lazımdır. Yəni, insanlar bilməlidir ki, insan orqanlarında nələr baş verir. İlk hepatitdən danışdı xanım. Sizə mən keçən dəfə bu mövzuda danışmışam ki, hepatitlə bağlı. Hepatit insan orqanizməsi üçün çox təhlükəli bir virusdur. O, insan orqanizməsində təhlükəlidir. Qarada çıxdı, təhlükəli deyil. Bəli, ancaq qaraciyərdə. Ancaq, bəli, qaraciyərdə. Bizim dezinfeksiya məhsulları var ki, detox dezinfeksiya məhsulları. Onlardan mən orada qeyd elədim. Hepatitlər içəridə insanları o qədər qorxudur ki, çünki o xəstəlik ağır bir xəstəlikdir. Onu düzdür, müalicəsi var. Bəli. Sadəcə olaraq ki, gərək həkimin qoyduğu... Xəstələr çox qorxur onun adından. Bəli. Heç kimə ailədə belə demirlər, heç kimə demirlər və bununla da yoluxdururlar. Bəli, həkimin dediyi kimi o qandan keçirdi, düzdür mü? Yəni, ümumiyyətlə biz onu məhv eləmək, çöldə məhv eləmək gücünə malikik. Sadəcə olaraq ki, bəli, insanlar ona ulaşmalıdır. Yəni, insanlar ondan uzaq gəzməlidir. Hepatit elə bir virus deyil. İnsan orqanizmə daxil olarsa, onu məhv edər. Çox gözəl də qeyd elədi xanım. Həkim, bax, virus hepatitləri necə yoluxur insan? Virus hepatitləri, məsələn, əvvəl ümumi, bütün, məsələn, həm hepatit B, həm hepatit C, həm hepatit D-nin ümumi yoluxma yolu qan. Yəni, qan məhsulları, əgər kimsə əməliyyat zamanı və yaxud da təcili hər hansı bir travma zamanı qan köçürülübsə və yaxud da ki, zədələnibsə və yaxud da kimisə iynəsi təsadüfən əlimizə batıbsa, yəni bu hallarda yoluxma olur və yaxud da adi ortaq bir ülgüc istifadə olunursa, qayçı, ümumiyyətlə kəsici alətlər istifadə olunursa, eyni diş şotkası düzü. Hətta diş fırçası da fırçası. Mütləq şəkildə. Yəni, biz artıq bunu xəstəyə demirdik. Çünki düşünürdük ki, artıq eyni diş fırçasından istifadə edən yoxdur. Amma, üç aydan bir mən bizi izləyənlərin nəzərinə çatdırıram ki, indi bilməyəm bunu edirlər, etmirlər. Amma çox vaxtı məsələn, elə insan var, ay yuxu, neyirəm dəyişim. Mən təxmini dedim 3 ay. 2 aydan bir hər bir insan
Düzdür, özümüzə məxsus olsa da diş fırçası mütləq dəyişilməlidir. Bəli, mütləq. Nə qədər yusan da, təmizləsən də bu mütləq şəkildə dəyişməlidir. Diş fırçası dəyişmə. Gigiyenik qaydalar əməl etmək üçün. Bu yaxınlarda bizim belə bir xəstəmiz oldu. Bir yaşlı bir nənə idi. Yəni dedi ki, evdə kimə necə yoluxdura bilərəm. Onu izah edəndə yəni artıq biz diş fırçasını demirik. Çünki düşünmürük ki, bunu kimsə ortaq istifadə edə bilər. Amma məlum oldu ki, bu nənə nəvəsi ilə belə eyni diş fırçasını istifadə edir. Onun üçün məcbur qaldıq artıq xəstələrə hamısını detallı məlumat vermək ki, nəsə bizim də nəzərimizdən qaçar, nəsə yəni önəmsiz hesab edirik, amma əslində var olmuş. Əslində vacibdir, çox gözəl söylədi. Ondan başqa da ən çox xanımlarımıza məlumat vermək istəyərdim ki, manikür, pedikür, tatuaj, piercing, yəni bunlardan biraz ehtiyatlı olsunlar getdikləri, mütləq öz alətlərindən istifadə edəsinlər, amma hepatit B üçün bir dənə onu qeyd edir. Hepatit B virusu, əgər qanda virusun miqdarı çoxdursa, bu xəstə hər vasitə ilə yoluxdurur. Yəni, artıq burada hamilə vaxtı ana övladına da keçirə bilər. Aha. Artıq burada hətta ağız suyundan tüpürcək öpüşmək, yəni görüşmək vasitəsilə də köçə bilər. Hətta bir qan ləkəsində, yəni hər hansı bir səhətdə olan qan ləkəsində 7 gün bu virusun canlılığı qalır. Ona görə də çox qorxulu virus. Bəli, bunlarda ehtiyatlı olmaq lazım. Amma mənim üçün də maraqlıdır. İndi biz bilmirik ki, qarşımızdakı insanda virus var, hepatit yoxsa yox. Hansı əlamətlərini biz bilə bilərik ki, bu qarşımızdakı insanda hepatit virusu var? Yəni, qaraciyər 500-dən çox funksiyası var. Hmm. Yəni, böyük bir laboratoriyadır. Demək olar ki, bütün orqanların işin görmək, bütün orqanları tənzimləmə qabiliyyətinə malikdir, amma qaraciyərin özü sıradan çıxandan sonra aha, onu heç bir orqan idarə eləyə bilmir. Bəli, nəinki bəli, tənzimləmə idarə bəli, eləyə bilmir. Ona görə də uzun müddət hepatitlər, qaraciyər xəstəsi, hətta siroz, nə qədər ki, qarına maye toplanmayıb, nə qədər ki, digər ağırlaşmaya xərçəyi başlamayıb, xəstə heç bir şey hiss eləməyə bilər. Tam normal praktik. Əlamətləri bir uzaya. Bəs rəngi də necə, həkim? Lal orqan deyirlər, yəni heç bir əlamət vermir. Aha. Amma yüngül elə əlamətlər verir ki, xəstə bunu qaraciyərlə bağlamır. Məsələn, hansızlıq, yorğunluq, əvə gördüyü iş artıq görə bilmir. Səhər duranda oynaq ağrılar. Yəni, əvvəlcə buxovlanma deyirik. Oynaqları tam hərəkət eləmir, günün ikinci yarısında artıq düzəlir. Və yaxud da yuxusuzluq. Bir neçə xəstəmiz olub, uzun müddət dərman qəbul edir, yuxusuzluğu idarə olunmur, müayinə edirik, görürük, hepatit virusları var. Bundan başqa ürək bulanma, ən çox da ət. Ət və yaxud da hər hansı tünd bir ətirdən iyrənmə, diksinmə, ürək bulanma. Yəni, bu əlamətlər bəzən də, məsələn, bu xəstələr oynaq həkiminə müraciət edib, müəyyən analizlər verəndə reumatoid faktoru belə pozitiv gəlir. Yəni, doğrudan da reumatoloji xəstə kimi müalicə olunur. Amma hal-hazırda belə bir qanun var ki, bütün oynaq xəstələri ilk növbədə virus, ən çox da hepatit C virusu üçün mütləq müayinə olunmalıdır. Çox gözəl. Bizim suallarımız var. Tamaşaçılarımız da suallar yazıblar. Yəni, bu qaraciyər xəstəliyi ilə bağlı. Elə əksər insanlarımız var ki, hətta az yaşlı uşaqlarımızın belə qaraciyərində piylənmə var. Yəni, təbii ki, biz uşaqlarımızı həddən artıq yemək yeməyə məcbur edirik. Həm çəkiləri artır, həm qaraciyərində problemlər yaşanır. Çox təəssüflə qeyd edir. Mən də özümü elə apardım, elə bildim həkim əmək doktor. Arada bir olur. Çox sağ olun, suallarınıza görə. Həkim, mənim üçün də bəzən olur ki, mən valideynlərə nəyi demək istəyirəm? Bunu mütləq şəkildə, düzdür, indi bilmirəm, evdə heyvan saxlayanlar, o pişik saxlayanlardır ki, hansı ki zaman keçir o uşaqların pişiklərinin üzərində elə bir mikrob var ki, onu zaman gələndən sonra məlum olur ki, sən demə bu exnokok virusu elə məhz heyvanlardan keçib, o da ağır bir virus, elə deyilmə, həkim, elə bu hepatitdən danışırsa, bu parazit virusdan da danışır. Bəli, qaraciyərdə kistalar yaradır, bəli, sislər yaradır və hətta əməliyyata qədər gedib çıxaran. Özdə ki, o əməliyyat elə bir əməliyyat. Mən az yaşlı uşağın bu yaxınlarda deyərsə, adasa bir ay bundan, iki ay bundan öncə mən 12 yaşında uşağın exnokok xəstəliyindən, yəni o virustan, deməli parazit virusdur ki, hansı ki onun əməliyyat olmasını gördüm. Düz o kistaları mən gördüm, o latok deyilərdi ona həkim. Latokun içində gördüm, amma həkim nə dedi valideynə? Dedi ki, bu yenidən əmələ gələ bilər. Ona görə də əziz analar, bəzən mən ictimai yerlərdə də görəm, uşaqlar pişiyi bir qucaqlayır, heç analarını elə qucaqlanmırlar. Amma bilin, əzizlərimiz, valideynlər, uşaqlarımıza diqqətli olaq. Çünki exnokok parazit virusu uşaqlarımıza daxil
maraqlı. Nə qədər çimizdirsək də, onları müəyyən şampunlarla yusaq da, bu virus bizim uşaqlarımıza daxil olur. Deyin ki, uşaqlarımız, hətta böyüklərimiz. Amma zaman keçəndə əməliyyat olanda baxırlar ki, sən demə bu insan evdə heyvan saxlayırmış, o heyvandan keçir. Mən ümumiyyətlə heyvanları düzdür, sevirəm, amma evdə saxlanmağın əleyhinəyəm. Çünki biz bilmədiyimiz viruslar var. Bugünkü gündə çox qorxuludur, həkim. İstərdim, bax, biraz da bu haqda bizim valideynlərimizi məlumatlandırasınız. Yəni, qaraciyərin kistaları, qaraciyərdə çox müraciət edirlər, qaraciyərdə kista var. Şiş var, yəni bu nə məşəldir? Birinci bu araşdırmalıdır, doğrudan da ehnokok, hansı bir parazit. Doğrudan və bu xəstə araşdırılanda məlum olur ki, hər hansı bir heyvandarlıqla məşğuldular. Ailədə. Ailədə və yaxud da dediyimiz kimi hər hansı bir yəni ev heyvanları. Heyvanları yox, amma küçə heyvanlarına da tutaması olar. Yəni, qəbul olunandan sonra qaraciyərdə xüsusi kistalar yaradır ki, bunlar da birbaşa hamısının əməliyyatı göndərmək düzgün deyil. İlk növbədə müayinə olunub, dərman müalicəsi təyin olunub, kista müəyyən qədər, belə deyim də, klassifikasiya olmalıdır. Yəni, bəlkə məlidir, ondan sonra əməliyyata gedir. Ehnokok kistasının diagnostikası, hətta adi ultrasəs müayinəsinə zamanı onun xüsusi görüntüsü var ki, ondan məlum olur. Amma digər bir çox kistalar var. Polikistoz, yəni qaraciyərin çox sayılı kistalar. Hər hazırda bir xəstəmiz də müraciət eləmişdi ki, qaraciyərində demək olar ki, bütün ancaq kistalarla doluydu. Yəni bunları müayinə edib vaxtında, lazım olanda müalicə olunur, lazım olanda isə əməliyyata göndərilir. Çox sağ olun, həkim sizə deməli, təşəkkürlər yazıblar. Deməli, bizim Göyçaydan tamaşaçımız yazıb ki, Nuraniyyada həkimi gördüm, çox sevinirik və qaraciyər həm də mədə problemlərimiz olub, amma bu həkim çox tez bir zamanda bizə yaxşılıq etdi. Çox sağ olun, təşəkkür edirəm. Təşəkkürlərimiz çoxdur və Niyamətdin müəllimə də təşəkkürlər var. Çox sağ olun, Niyamətdin müəllim də söylüyorlar ki, yəni biz onu hər dəfə verilişimizdə izləyirik, gözəl fikirlər söylədiyinə görə mövzumuzla bağlı da bir ana yazıb ki, bir əsgər anası, əllərinizdən öpürəm gözəl anamız, yazıb ki, bəli, elə sizin özünüzü hər səhər o gözəl çıxışlarınız özü bir bizə sevinç bəxş edir. Çox sağ olun, ana, əllərinizdən öpürəm, Allah sizi qorusun, Allah sizi hər zaman var eləsin, bütün analarımızı, atalarımızı Allah qorusun, amin deyə dualarımız üstümüzdən əskik olmasın. Niyamətdin müəllim, bir xanım yazıb ki, detoks məhsulundan istifadə edirik. Çox gözəl, əlimizdə yumşaqdır. Digər istifadə etdiklərimizdə əlimizdə səpirdi, qaşınmalar olurdu. Amma biz aldıq və istifadə edirik. Çox gözəl və xeyirlidir. Əlimizdə yumşaqdır. Və buna görə də sizə məhz sizin üçün təşəkkür edirlər. Göyçaydan bir tamaşaçımız yazıb. Gəncədən də Şəmsiyə xanım yazıb ki, təşəkkür edirəm. Məhz sizin üçündür. Onu da səsləndirmək mənim vəzifə borcumdur. Və sizə də gözəl sözlər söylədi. Doktor, biz danışırıq viruslardan da danışırıq, hansı ki, bax, bugünkü gündə elə bir insan yoxdur ki, qaraciyərdir, mədə problemidir, qaraciyər virusları olmasın. Təbii ki, bugünkü gündə də virusun yoluxan bir dövr yaşayırıq. Çox təəssüflə qeyd edirəm. Evet. Amma mənim üçün maraqlıdır. İndi düz biz də xərçən xəstəliklə danışırıq ki, müalicə olunmasa, məhz xərçən xəstəliyi də yoluxa bilər. Bəs biz bu qaraciyərdə olan viruslar ki, hansı ki, bəzən keçib gedər deyə bir anlar yaşayırıq. Nə olar? Yəni, qaraciyər, hepatit, yenə deyirəm, B ilə C-ni biraz ayırırıq, çünki gedişat da fərqlidir, müalicə də fərqlidir, nəticə də biraz fərqlidir. Hepatit B-də çox xəstələr deyir ki, ya deyir mən sağalmışam, ya deyir mən daşıyıcıyam, yəni və biraz nəzarətdən kənarda qalır. Artıq xəstə bizə gəlir gecikmiş mərhələdə. Doğrudan bu xəstələrimiz müalicə olunmasa nə olar? Fibroz, hansı təsadlar yaradar? Qaraciyərdə bərkimə, siroz. Və ən son nəticəsi təəssüf ki, qaraciyərin birincili xərçəngi, hepatosellular karsinoma deyirik. Və doğrudan çox böyük təəssüf hissini qeyd edirik ki, hətta virus miqdarı aşağı olan bir neçə xəstədə də müşahidə elədik ki, bir il, iki il nəzarətsiz qalandan sonra artıq böyük bir xərçəng törəmə ilə gəldi və yaxud da qarnında maye toplanması. Bu artıq sirozun, yəni sirozun var kompensasiya, yəni özün idarə eləyə bilir, bir də dekompensasiya, yəni artıq bütün ehtiyatları tükənir. Bu dövrdə nə olur? Qarna maye toplanması, sidiyə çıxa bilmir, bütün orqan boşluqlarına, hətta ağciyərinə də maye toplanması, o təngi nəfəslik yaradır. Bütün burun, hətta düz bağırsaqdan qan axmalar, bir yerə dəyən zaman onlarda böyük bir hematomaların, yəni qansızmaların yaranması. Hətta endoskopiya müayinəsində, onu da qeyd edeyim, doğrudan siroz xəstələrinin bəlkə də ilkin diaqnozu çox endoskopiya müayinəsi zamanı qoyulur. Çox xəstə gəlir ki, doktor, mənim endoskopiya müayinəmdə yazıblar ki, varikoz var qida burunda. Necə bizim ayaqlarımızda varikoz damarlar, genişlənmələr olur. Qaraciyərdə bəlkəyəndə ona gələn damarlarda
təzik yüksəlir və ilk növbədə də qida borusunun ətrafında varikozlar yaranır. Və doğrudur, bu xəstəyə biraz sərt bir şey qida qəbul edəndə və yaxud da bu varikozlara vaxtında bantlama deyirik, rezinə, yəni bant ligatsiya olunmayanda çox güclü, həyat üçün təhlükə yaradan qanaxmalar baş verir. Yəni, neçə daxili qanaxma? Daxili qanaxma, bəli. Onu da biz bilmirik. Hətta bizim çox yaxın əməkdaşımızın atasında da belə bir şey oldu ki, təsadüfən, yəni xəstənin siroz diaqnozu ilk dəfə qanaxma ilə qoyuldu. Yəni, bu artıq çox yaxşı əlamət deyil. Yəni, doğru sürətli, gedişli variantlar var. Elə xəstə var, deyir, mən 20 il hepatit xəstəsiyəm, mənə heç nə olmayıb. Amma bunun qarantiyası, bunun zəmanətini heç kim vermir ki, hansı xəstə siroza, xərçəngə neçə il müddətində tez gedəcək, hansı xəstə daha gec gedəcək. Ona görə də gecikdirmək olmaz. Gecikdirmək olmaz. Daşıyıcılara ən çox onu demək istəyirik ki, hepatit B daşıyıcıları siz həkimin təyin elədiyi müddətdə ya 3 ayda bir, ya 6 ayda bir müayinələrdən keçməyiniz sizi böyük bir bəladan qurtarar. Ona görə də bizim izləyicilərimiz, inanıram ki, SVSV proqramımızı izləyənlər yazıblar. Bir ana yazıb ki, mənim evladımda da var, necə müraciət edə bilərəm? Təbii ki, ekranda gördüyünüz nömrəmizlə Nuranə xanımla əlaqə saxlayırsınız və təbii ki, tez bir zamanda evladınız şəfa tapar. Allah bütün balaları qorusun, o cümlədən də bizi sevənlərin. Və deməli, bir xanım yazıb ki, doktor, sualım sizədir, mənim özümdə də qaraciyərimdə piylənmə var, təzyiqim tez-tez oynayır, yəni gah yuxarı, gah aşağı təzyiqlərim, yəni özümü çox narahat hiss edirəm. Oynaq təzyiq deyirlər də bəzən bu cür xəstələrə, deyilmi? Və mən özümü çox narahat hiss edirəm, özümdə əməliyyat da olmuşam, hətta qaraciyərimin yarı hissəsi əməliyyat nəticəsində gözüm, sonra bərpa olunur, elə doktor? Əlbəttə ki, yəni, qaraciyərin bərpa eləyir. Öz-özün bərpa edir, yarısı gedir, yarısı təzdən bərpa yaranır. Ona görə deyirik ki, yəni doğrudan siz qaraciyərinizin biraz qeydinə qalsanız, o sizə həmişə minnətdar olar. Bəli, ona görə də nə etmək lazımdır? Sağlamlığımızı vaxtında qədrini bilək və sağlam qidalanaq ki, tez bir zamanda bu xəstəlik varsa da bizdən uzaq dursun. Və mən Niyamətdin müəllim, tamaşaçımız yazıb ki, detoks məhsulları haqqında istərdim ki, bizə, yəni biz məlumat veririk veriliş boyu, amma qısaca da olsa bu, biz bugün virusdan danışırıq, elə deyil mi? Həm də bizim həkimimizlə həm söhbət olaraq siz söylədiniz ki, bu detoks məhsulları da biz istifadə edərək təbii ki, əlimizdə, ətrafımızda olan əşyalarımızın üstünü, yəni dezinfeksiya etmək mümkündür. Buyurun. Doktorumuz qeyd elədi, zaten belə bir şey var. Biz xaricdə hepatitləri, cepatitləri öldürürük, doktorlar da daxildə mübarizə aparır. Yəni bizim fəaliyyətimiz nədir? Virusları öldürməkdir kənarda. Biz şərait yaratmamalıyıq ki, viruslar artıq insanlara, orqanizmlərinə daxil olsun. Biz əlimizdən gələni orada edirik. Doktorlar da sağ olsun ki, o tərəfdə işini görürlər. Çünki doktorlar müalicə olunur. Bəli. Doktorları eşitmək lazımdır. Onların qoyduğu hər bir qayda qanuna riayət eləsək, inanın ki, sağalmalar olar. Bizim məhsullar detoks dezinfeksiya məhsulları Almaniya və Türkiyə istehsallı məhsullardır. İnsanlarda hər hansı bir qaşınma problem yaratmaz. Əllərin düz indi xanım sual verdi ki, dezinfeksiya əlimi yumşaq saxlayır. Əlbəttə ki, dezinfeksiya sənaye üsulludursa, onun qaydaları, onun tərkibi insan əlində hər hansı bir çatlama, qaşınma prosesi həyata keçirməz. Çünki beynəlxalq sənədlərə malik olan bir üründür. Bu ürünün də, bu malın da, məhsulun da ən gözəl keyfiyyəti nədir? Bilirsiniz, Xuraman xanım, bu məhsulu alıb istifadə etdikdən sonra insanlar bu məhsuldan əl çəkə bilmir, həqiqətən. Çünki spirt adi spirtdən istifadə eləmək heç bir nəticə əldə eləmir. Çünki əldə çatlama olur, müəyyən qaşınmalar yaranır. Ancaq bu məhsullardan istifadə etdikdə tərkib etibarilə o qədər keyfiyyətli sistemə malikdir ki, burada əldə yaranan hər hansı bir negativ halları belə bizim dezinfeksiya məhsulları əldən götürür. Bizdə bir də cərrahi alətlər dezinfeksiyası var. İndi xanım qaraciyərdən danışdı. Əlbəttə ondan sonra, əməliyyatdan sonra həmin o alətlər getməlidir şeyə, dezinfeksiyaya. Onun üçün də bizim məhsullar var ki, o məhsullardan istifadə edirlər. Cepatit varsa orada artıq onu məhv edir. Çox gözəl. Hə, deməli, biz detoks dezinfeksiya məhsulları məhv edirik və həkimimiz isə müalicə edir. Amma icazənizlə sponsorlarımıza da təşəkkürümüzü bildirək. Bəli, əzərimiz, əziz izləyəcəyimiz hal-hazırda verişimizin baş sponsoru Milan Hospitaldır. Azərbaycanda nömrə 1 olan
hospital. Hansı ki Milan hospitalda robot test aparatı var. Dəqiq diagnoz, müalicə və müayinə olunmaq üçün aparatdır ki, hansı ki o aparat vasitəsi bir çox xəstələrimiz şəfa tapıb və Milan hospitalının həkimlərinin bir devizi var. Biz xəstəni deyil, xəstəliyi müalicə edirik, çalışırlar. Ona görə də mən bütün həkimlərimizi efir vasitəsilə salamlayıram. Allah onlara can sağlığı versin. Əlləri şəfalı, dərmanları düşərli, sözləri daim keçərli olsun. Təşəkkürlər bizim verilişimizin baş sponsoruna. Və digər sponsorumuz isə bugün deməli viruslardan danışırıq. Hansı ki, hər birimiz istər evdə, istər işdə, istər ictimai yerlərdə tətbiq olunan qaydalara əməl etməliyik. Necə əməl etməliyik? Detox, dezinfeksiya məhsulları ilə evimizdə, evimizdə olan əşyalarımızda, kompüterdə, televizorun üstüdə, ümumiyyətlə gördüyümüz nə varsa hamısını detox, dezinfeksiya məhsulları ilə tez bir zamanda dezinfeksiya etmək lazımdır. Çünki özümüzün görmədiyimiz bəzən viruslar var ki, həmin o viruslara yoluxa bilərik. Ona görə də Azərbaycanda nömrə 1 olan məhsuldur detox dezinfeksiya məhsulları. Ekranda gördüyünüz nömrələrimizlə əlaqə saxlayırsınız və istədiyiniz məhsulları əldə edə bilərsiniz. Təşəkkür edirəm bizim sponsorlarımıza. İndi isə reklamlar. Bax, beləzlərimiz proqramımız davam edir. Sponsorlarımıza təşəkkürümü bildirəm və SMS-lərimiz var, çox sayı SMS-lərimiz var ki, hansı ki təşəkkürlərdir bunlar. Bizim studiyamıza dəvət etdiyimiz, həm söhbət olduğumuz qonaqlarımıza aid xoş sözlərdir. Minnətdaram bizi sevə-sevə izlədiyinizə görə və mövzu ilə bağlı gözəl fikirlər söyləmişsiniz ki, yaxşılığı həmişə etmək lazımdır, pisliyi isə unutmaq lazımdır. Çox gözəl sözləri, çox sağ olun. Və Kemal bəy, sizə də xoş sözlər yazıblar, tamaşaçılarımız. Dedilər ki, biz onu sevirik, onu hər zaman şeirlərini sevə-sevə dinləyirik, musiqilərini və bir salamlarımızı sizi izləyənlərə göndərək. Buyurun. Sağ olsunlar, var olsunlar. Allah hər kəsin köməyi olsun. Mən ilk növbədə Neftçala rayonun. Aha. Salamlayıram Neftçala rayonu, Xəzər kəndi, Xolqarabzaq kəndi, bir çox kəndləri var indi vaxt olmadığım üçün. İkinci növbədə böyüyüb baş çatdığım Sabunçu rayonu salamlayıram. Sabunçu rayonu Bakıxanov qəsəbəsi, Kürdaxanı kəndini salamlayıram, Pirşağı kəndini salamlayıram. Ümumiyyətlə də dostumuz var, Dəyanət, onu salamlayıram. Rövşən qardaşımız var, Fəxri, onu salamlayıram, Seyran müəllimi salamlayıram, atam Vaqifi salamlayıram, baxır. Allah qorusun, qardaşım Zavrı, dostları, Balakəndə Kamran dostumuz var, hal-hazırda bizə baxır. Fatmayı kəndini salamlayıram. Çox gözəl, təşəkkür edirəm. Allah hər birin var eləsin. Əliyimə salam deyək, Allah hamını qorusun, Allah bizi izləyənlərin canlarını sağ eləsin, ruhlarını xoşbəxt eləsin, insanın ruhu sağlamlıqla bərabərdir, vəhdətdir. Yəni, sağlamıqsa, inanın, ruhumuz da gözəldir. Və bugün biz viruslardan danışırıq. Hansı ki, qaraciyərində olan viruslar, hepatitdən danışdıq, exnokok xəstəliyindən danışdıq. Bir çox xəstəliklər var ki, hansı ki, biz bəzən təmasda olduğumuz anlarda da həmin o virus bizə daşıyıcısı ola bilər. Ona görə nə etmək lazımdır? Ümumiyyətlə, virusa yoluxan insanlar haqqında məlumatımız yoxdursa, bari əlamətləri ilə bilək və özümüzü qoruyaq. Özümüzü və ətrafımızdakı olan insanlarımıza. Və mən həkim, biz danışdıq. Məsəl üçün, məni nə maraqlıdır, döldə, hamilə, əgər bir xanımda hamiləlik dövründə hansısa bir virus varsa, bu dölə təsir edə bilərmi? Hepatit B virusları daha çox təsir edir, daha doğrusu, yəni hamiləlik vaxtda anadan dölə ötürülmək təhlükəsi var. Var. Gəlin, bu sualda belə qoraq. Yaxşı, əgər bu hamiləlik dövründə xanımlarımızda varsa və bu uşağın mütləq ki, bir mənalı keçəcək, bəs xanımlarımız həkimlə müayinə nəzarəti altında olarkən həkimlərimiz bunu görmürlərmi ki, məsəl üçün, bunda bu virus var, bu uşaq dünyaya gəlməsin. Çünki artıq o uşaq gələcək ya Down xəstəliyi, ya indi autizm xəstəliyi, ya talasemiyalı, məsəl üçün dedim. Yəni, ansız da o uşaq sağlam dünyaya gəlməyəcək. Bunu öncədən demək olarmı, yəni, həkim? Burada biraz dəyişək cümlə, çünki
hər hamilə hepatit B-li hamilənin övladı mütləq hepatit B-li də olacaq deyə bir şey yoxdur. Yoxdur, aha. Hamiləlik vaxtı bütün xanımlar, bütün qadınlar mütləq hepatit B və S üçün müayinədən keçirlər. Həkim, mən tək o virusu demədim, müəyyən viruslar da var. Bəli. Ümumi dedim mən virusları. Bunu mən özümə aid olanı dəyişdirmək istəyirəm ki, elə ona görə, əgər hamiləlik vaxtı sizdə müayinə zamanı hepatit B və yaxud da hepatit S aşkar olunubsa, öz ginekoloqunuzdan başqa mütləq bir hepatoloq məsləhəti alın. Çünki bizim hətta belə deyim də, bir 5-6 ildir övlad gözləyən bir xanımımız var idi. Gəlib hamiləlik vaxtı 3-cü ayında hepatit B özlə aktiv virus miqdarı çox, mütləq şəkildə ki, bu övladı keçəcəkdi. Müayinələrimiz onu göstərdi ki, keçəcək. Və yəni 24 həftəsindən, bəzən hətta 16 həftəsindən başlayacağımız ana üçün, döl üçün təhlükəsiz dərmanlar var. Yəni bununla biz virusu neqativləşdiririk. Tamamilə qanda yox eləyirik və övlad tam sağlam dünyaya gəlir. Ona görə hepatit B, belə deyirik, bir hökm deyil ki, sən mütləq hepatitlə yaşamalısan, övladın da belə doğulmalıdır. Belə bir qanun yoxdur. Mütləq nəzarətdə olanda, vaxtında müalicə başlayanda, vaxtında nəzarət düzgün gedəndə övlad da sağlam doğulur. Ondan sonraki qorunmanı da başa salırıq ki, peyvənddən başqa immunoqlobulin də vurdurun. Çünki peyvənd bir ay sonra başlayır yaratmağa. Hal-hazırda da bilirsiniz, bizim koronavirus üçün peyvəndlərimiz aktualdır. Yəni, bu mövzuda da çox danışılır. Doğrudan da peyvəndlər vurulduğunun bir ay sonra başlayır artıq orqanizm ona antiteller yaratsın. Ona görə də kimisə əlinə iynə batıbsa, hər hansı bir təhlükəyə təmas olubsa hepatitlə, gedib peyvənd olundum, yəqin ki, mənə yoluxmaz deyə bir şey yoxdur. Peyvənd olundumsa, yanaşı immunoqlobulin dediyimiz, yəni hazır antiteller deyirik də, həmin virusu gedib yox eləsin, bir aya da sənin öz immunitetin yaransın. Yəni, ona görə də hamilə xanımlarımız, mütləq hepatit C üçün bizim nəzərdə olduğumuz xanımlar var. Ya onları əvvəl müalicə edib, sonra hamiləlik planlayırıq, yox, əgər hamiləlik vaxtı aşırı olunubsa, müəyyən ziyansız dərmanlarla idarə edirik, hamiləlik bitəndən sonra xanımı müalicə edirik. Hepatit B-də də həmçinin. Yəni, yenə deyirəm, hepatit hökm deyil, hepatit B və yaxud da C sizdə aşırı olunubsa, siz həkim, hepatoloq nəzarəti ilə sağlam övlad dünyaya gətirə bilərsiniz. Çox gözəl, ona görə də vaxtında həkimlərimizə lazımdır ki, düzgün diaqnoz üçün, müalicə üçün öncə, yəni biz sağlamlığımız, orqanizmimizin sağlam olduğunu bilək, ondan sonra yəni uşağımızın, yəni dövlə təsir etməməsi üçün birinci viruslardan hər birimiz qorunmalıyıq ki, bizim gələcəkdə dünyaya gətirəcəyimiz uşaq sağlam olsun. Əlbəttə ki, sağlam uşaq da cəmiyyətimiz üçün yararlıdır. Elə deyilmi, Niyaməti müəllim? Siz virus üzrə mütəxəssisiniz, yəni bu bugünkü gündə də, pandemiya dövründə də mən baxıram ki, tətbiq olunan qaydalara həm özünüz, həm də ki, ətrafımızdakı olan insanlarımızı marifləndirirsiniz ki, necə də ki, bu virusdan qorunaq? Xuraman xanım, əlbəttə ki, birinci növbədə, ilk növbədə gigiyenik qaydalara riayət eləmək lazımdır. Bütün xəstəliklər oradan başlayır. Çünki biz özümüzü gigiyenik olaraq qaydalara riayət eləsək, hər hansı bir prosesin qarşısını qabaqlamış olarıq, öncədən qabaqlamış olarıq və bunun üçün də hər bir insana məsləhətim odur ki, birinci qaydada əllərini düzgün dezinfeksiya eləsinlər, yəni birinci sabundan əllərini yuduqdan sonra tam qurulasınlar, sonra spirt təşribli məhsullardan istifadə edərək dezinfeksiya eləsinlər. Bu, əsasdır ki, əllərdə yaranmış hər hansı bir infeksiyanın qarşısını qabaqcadan almış olarıq, çünki əllər əsas daşıcı rolunu oynayır. Biz Bəli. Hər bir şeyə əllə hərəkət edirik. Yəni, qapı tutacaqları olsun, digər avtobusa minirik, hər şey əldə, bəs əli biz yumasaq, əli təmizləməsək, dezinfeksiya etməsək, onun acı nəticələrini görəcəyik. Həkimə müraciət eləmək məcburiyyətində qalacaq, çünki hər hansı bir viruslar daşıyıcıdır olaraq. Biz onu qəbul edirik, daşıyırıq ora, ailəyəmi, yaxud hər hansı bir yerəmi. Onun üçün də gigiyenik qaydalar burada əsasdır. Zaten doktorumuz hər şeyi dedi, insanlar sağlamlığı üçün lazım olan proseduranı çox gözəl, belə deyək də, səlis danışdı. Həqiqətən mənim xoşum gəldi, çünki həkimlərin həmişə mən diqqətlə izləmişəm, çünki biz onlarla işləyirik. Bizim işimiz, ümumiyyətlə, əməkdaşlığımız daim onlarla olur. Onların, belə deyək də, savadlı, gözəl, belə deyək, həkim kimi yetiş, doktor kimi yetişməsi bizim cəmiyyətimiz üçün əsasdır ki, əsas stimul verir ki, insanlarımız sağlam olsun. Onların sağlamlığına onlar diqqət çəkilər. Bəli, çox sağ olun. Sizsə koronavirus yayılan bir dövr pandemiyada yaşayır. Onların əziyyətinə fikir verin. Görün, nələr əziyyətə keçdilər. Bəli. Onlar canından belə keçdilər. Hətta özlərini, evlərini düşünmədən. Nə qədər bizim həkimimiz dünyasını dəyişdi koronavirusda. Bəli, bəli. Bunlar o deməkdir ki, onlar
bizə hər hansı bir nəfəs vermək üçün çalışırlar. Biz də onları qoyduğu əməllərə riayət etməliyik. Əlbəttə ki, çox gözəl. Mənə bir sual gəlmişdi o gün mən evdə olduqda. Mənə dedilər ki, Samux rayonunda sizin şöbəniz varmı dezinfeksiya ilə bağlı? Mən onu qeyd edeyim. Bizim məhsulları bütün rayonlarda əldə edə bilərlər. Demək olar ki, 80-90% rayonlarımızda dezinfeksiya məhsulları mövcuddur. Düzdür, mən özüm Samux rayonunda doğulmuşam. Bəlkə də onunla əlaqəli soruşdular ki, burada sizin bir şöbəniz varmı? Amma Gəncə şəhərində bunu əldə eləmək mümkündür. Çünki Samuxla Gəncə arasında məsafə çox azdır. Və mən xahiş edirəm ki, aşağıda göstərən nömrələrə əlaqə saxlasınlar və orada biz hara lazımdır. Müraciət edəcək. Yönəldəcəklər, istiqamət verəcəklər. Çox gözəl, təşəkkür edirəm. Və həkimimiz Nurani xanımı izləyən minlərlə, deməli, onun hansı ki müalicədir və xəstəliyi tez bir zaman aradan qaldıran tamaşaçılarımız da gözəl sözlər yazılır. Həkim, mən bizim ikinci görüşümüz, amma ilk görüşümüzdə də mən sizə söylədim ki, həqiqətən də gözəl çıxışlar edirsə, amma qısaca da olsa bizim izləyənlərimizə tövsiyənizi verəcəksiniz. Bizim çox vaxtımız az qalıb, buyurun. Bir də müalicə haqqında bir kəlmə deyək ki, doğrudan da bioloji tənzimləyici preparatlarla bir çox kimyəvi dərmandan əldə etmədiyimiz çox yaxşı nəticələrimiz oldu. Yəni, qaraciyərində bərkimə gedən xəstələrimiz, yəni bunu gözləməyin və yaxud da təbii yollarla idarə eləməyə çalışmayın. Hal-hazırda çox biopunktura deyirik, yəni qaraciyərinin nahiyyəsinə bəzi ziyansız bioloji tənzimləyici preparatlar təyin eləməklə doğrudan müayinə zamanı özün təsdiqini tapmış, sirozdur, fibrozdur, yəni qaraciyərin bərkiməsini biz çox azaltdığımız xəstələrimiz olub. Yəni, həm həyat keyfiyyəti, həm bunu xərçəngdən qorumuş oluruq, həm o qədər ağırlaşmalardan qorumuş oluruq. Ona görə də yenə deyirəm, hepatit hökm deyil. Mütləq surətdə, əgər vaxtaşırı sizə təyin olunan vaxtlarda müayinə və yaxud da müalicəyə gəlirsinizsə, bu bəla dəfəyə qurtulmuş olarsınız. Çox sağ olun, təşəkkür edirəm. Çox sağ olun qonaqlarımız, əzizlərimiz, verişimizdə iştirak etdiniz. Bir dəqiqə, çox deməyəcəm. Atama salam söyləyirəm, o oturub bizi izləyir. Salamlayırıq bizdə. Yaxınlarda səhərdində mənim hər hansı bir problem yaratdı. Allah şəfa versin. Allahdan uzun ömür, can sağlığı arzulayıram. Çox sağ olun, təşəkkür edirəm. Bəli, bir təşəkkürüm də Sarina mağazamıza da geyinmə görə təşəkkür edirəm. Gözəl geyimlər əldə etmək istəyirsinizsə, Sarina mağazamıza gedə bilərsiniz. Və dünəni tarix, sabahı müəmma, bugün isə hədiyyədir. Həyatda iki şeyi unutmaq lazımdır hər birimiz. Bir sənin kiməsə etdiyin yaxşılıq və bir də kiminsə sənə etdiyi pisliyi unutmaq lazımdır. Yaxşı da, yaman da keçər dünyadan, çalış yaxşılıqla düşəsən ya da. Görüşmək ümidilə. Thank you.